Dilara sağdır. Bir kişi tarafından saxlanılır. Yaşlı kişidir. Və bağlı qapılar arxasında saxlanılır. Olduğu yer qaraj kimi köhnə bir yer. O şəxs kamera önündə nələri itiraf edəcək? Mən peşmanım uşaqlarım üçün. Arzunun aldığı dəhşətli xəbər doğrudur mu? Sən məni indi apara bilməzsən. Onun yerə məndə su dolacaqdır. Ailəsinin onu bağışlaması üçün sən axtarır ama müraciət etdi. İndi arzum ancaq vətənim var. Çəkiliş qrupu həmin qapıya getdi. Qardaşımı mən niyə saxlamalıyam? Yoldaşı o qəbul eləsin. Və hər kəsi dəhşətə gətirəcək o görüntülər. Balalarının atasıdır. Gəlsin otursun evində. Falçının yanından yoxa çıxan Kəminə. Mənim bacımın axtarışı Çınarədən də çətindir. Kəminənin anasına niyə hədə qorxu gəlirlər? Dedi ki, polis çağıracam, sizi tuturacam. Mən onun xəbərinə bilmirəm, dözərəm, dözmürəm. Az sonra sən axtarıram da. Gördüyəz tamaşaçılar. Hoş gördük. Hoş gördük Ruhəngiz. Onu xüsusi sevirəm, heç Rəbiqə qanı. Deməli, mən gəlirəm biraz öncə. Nə qədər insan gördüm. Bu günləri dəhşət. Siz də, yəni yer də yoxdur, onlar qalıb orada. Mən, ay Fərhad, əgər bu insanları keçirtmişiksə, onlar da gəlib keçib otursunlar da. O qədər insan qalıbdır küçədə. O qədər insan bizim daha küçədə deməyim, bizim xüsusi Xəzər televiziyası tamaşaçılarımız üçün xüsusi gözəl deməli, şərait yaradıb, otaqlar var. Baxdım oradan qışqırırlar ki, mən də keçmək istəyirəm, mən də keçmək istəyirəm. Fərhad, niyə onları biz keçirmirik? Bu pilləkənlərdə otursunlar, nə var burada? Gəlib keçsinlər, otursunlar, arxada otursunlar. Bax, burada oturubdular, görsə necə yaşır. Yeriniz rahatdır, düzdür. Nə ilə bağlı gəlmirsən? Verilişə baxmağa yoxsa? Yox, mən cavan oğlanları deyirəm. Deyirəm, yəni niyə işdə döyürsən? Hə? Verilişə baxmağa gəlmirsən. Görürsünüz, Şəfiqə xanım. Verilişə baxmağa. Buna mən artıq, belə deyək ki, bir tərəfdən sevinirəm ki, dərdli insanların sayı az olsun. Qoy gəlib verilişimizdə iştirakçı kimi otursun insanlar. Həm də otursunlar, görsünlər ki, həqiqətən şov deyir, olmuş hadisələrdir. Baxıb görsünlər ki, burada... Çox istəyərdik. Mənə evdə dünənləri mamam, anam məndən davə eləyibdi. Sizə görə. Bu dəfə mamam qısqanmayıb sizi. Mənim atam Şəfiqə xanımı hədsiz dərəcədə çox istəyir. Ona görə biz zarafat eləyir arada. Anamın acığı tutsun deyə zarafat eləyirik belə. Atam çox istəyir. Anam mənə deyir ki, o günləri, o gündə deyəndə bir həftə əvvəl mən burada Şəfiqə xanımdan üz-üzə gəlmişəm. Sən niyə deyir Şəfiqə xanımdan orada dalaşırdın? Deyirəm, ay ana, valla dalaşmırdıq. Bizim sözümüz bir-birimizə düz gəlməyə bilər. O elə fikirləşir, mən də belə fikirləşim. Yox deyir, sən orada ondan dalaşırdın. Sən niyə dalaşırdın ona? Dedim, bəs nə oldu? O dəfə qısqanırdın. Görürsünüz, qısqansa da sizi sevirdi. Bugün maraqlı efir olacaq, amma bir tərəfdən də deyirəm ki, mənim gərgin günüm başlayacaqdı. Həftə sonu Çinarə ilə bağlı Arzu xanımın bizə verdiyi məlumatlar əsasında həmin yerə gedəcəm. İnşallah ki, dediyiniz səhv olar, Arzu xanım. İnşallah ki, sizin dediyiniz olmaz. Ona mən yalvarıram. Allaha yalvarıram ki, sizin dediyiniz olmasın.
Qoy Tahir müəllimin dediyi olsun. Mən razıyam. Çinarə balasından uzaq olmasın. Çinarə sizdən uzaq olmasın. Gəncdir. Sizin dediyiniz yalan olsun. Yəni həftə sonu nə bilim, bilmirəm. Çinarə sağdır. Bir kişi tərəfindən saxlanılır. Yaşlı kişidir. Və bağlı qapılar arxasında saxlanılır. Olduğu yer qaraş kimi köhnə bir yer. O şəxs kamera önündə nələri etiraf edəcək? Mən peşmanım uşaqlarım üçün. Arzunun aldığı dəhşətli xəbər doğrudur mu? Sən məni indi apara bilməzsən. Onun görə məndə su olacaq. Az sonra səni axtarıram da. Qonaqlarımız var. Onların təqdimatı ilə verilişə başlamaq istəyirəm. Həmkarım Ölkə Az saytının əməkdaşı İntiqam Valihoğlu. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz Şəfiqə Nağıyeva. Medeira Hospitalının həkim dietoloqu Şəfa Yadigarova. Narınşa Psixologiya Mərkəzinin psixoloqu Elnur Üstəmov. Və bir az sonra bizim nömrə bir göz doktorumuz, hər kəsin sevimlisi Cahid Şahbazov studiyamızda olacaq. Falçının yanından yoxa çıxan Kəminə. Mən bacımın axtarışı Çinarədən də çətindir. Kəminənin anasına niyə hədə qorxu gəlirlər? Dedi ki, polis çağıracam, sizi tuturacam. Mən onun o xəbərinə bilmirəm, dözərəm, dözmürəm. Az sonra səni axtarıram da. Hə, deyəsən elə düz deyirsiniz. Çinarənin axtarışından daha ağır axtarışdır. Mən tanışam da bu mövzuna. Mikrofonu götür. 15 ildir hər gün biz ana, bacı bu hadisə barəsində danışırıq. Gündə bir yol fikirləşirik, çat tapırıq, gedirik, qırılır. Yəni ki, mən özüm bilirəm ki, 15 ildə biz haralara, hansı məlumatlar üçün gedmişik. Mən gedmişəm, ancaq məni göndəriblər də, məni göndərənlər ailəmiz olub. Çox çətindir, çox adam var üzləşməyə. Hazıram özdə. Ruhəngiz, niyə elə düşünürsən ki, o falçı qadın onu yoxa çıxarıbdır? Bəlkə elə bacın özü... Olar. Çünki bilmədiyim sözü danışıram. Ancaq yerim bilirlər mən o sözü deyirəm. Mən o yoxa çıxardıb deyə bilmərəm. Çünki kəminə gəlib özü etiraf eləməyincə, mən yalancı durumda olaram. Ancaq onlar hamısı bilir kəminərdədir. Yəni, alıblar ələ, dərdlərinə şərik olublar. Onun həyatdan qırıldığına, yəni belə depresiya düşməyinə şahiddirlər. O necə ola bilər, bizə kömək eləsinlər. Biz onlardan düşman deyilik ki. Biz kəminədən qabaq heç onların adlarını da bilmirdik. Mən gör neçə ildir. Amma görürsünüzmü, kəminə sizsiz o adamlarla yaxın olubdur. Bax, sizin xəbəriniz yox. Siz onları tanımırsınız, amma kəminə sizdən gizlin həmən adamlarla münasibətdə olubdur. Bu necə ola bilir? O gəlib özü danışmayana qədər. Yox. Əgər sağdırsa. Bir dəqiqə, bir dəqiqə. Razılaşıram sizin fikrinizlə. Bir dənə o sualı mən verdim. Hə, yəni... Xanımın münasibətlərində bir uçurum olur. Mən deyim sizə də, niyə üçün? O etkin düşəndə siz danışırdınız, yəni danışırdınız, əlaqəniz var idi. Bəli, bəli. Onda mobil telefon yox idi. Yox, elə yoxdur, yəni bir münasibətlə var idi. Çox gözəl, iminin mənim qəşəng münasibəti var idi. Bəs ananızın? Ha? Bəs ananızın? Anan fağır... Mən anam fağır adam, dilsiz, ağızsız insan. Yox, da yəni... Göz qabağındadır. Amma ailə ilə bir problem olur. Yoxsa mənlə... Ailə ilə problem olmuyor. O Ramili sevdiyinə görə biz onunla razılaşmadıq. Ay, sağ olun, mələm. Bəli, ailə hamısı. Əgər sevirsə, niyə razılaşmayaq? Oğlan sevmirsə, anası problem... Çox problemlər var ki, Xoşqadam xanım, mən onları danışmaq istəyirəm. Danış da, biz də deyək. Məsələn, texnikomda Ramilin xalası, Esmira xalasının qızı oxuyub, bir paralel sinifdə də. Məsələn, o kəminə görəndə iynəliyirmiş. Mən ona kiçik şey baxıram, mən alab iynələyən olsa, mən... Niyə iynəliyirmiş, nə deyirmiş? Bilirmiş də xalası oğlun. Biraz bu tərəfə oturun, Tənzilə xanım, rahat otursunuz. Bilirsiniz, bilirmiş ki, xalası oğlu bunu istəyir, evdə narazılıq var, yəqin ki. Mən fərziyələrimdir, mən o insanları görməmişəm. Bacım mənə deyir ki,
Rühengiz gel mektebe, o kız mene söz atır. Ne söz atırmış? Sen mən xalam oğluna yaraşmırsan, o kimdir, mən onu xalam oğluna bətdən-bətdən deyirmiş. Dedim, tut başından qoy ayağın altına. Mən dedim, mənə o sözü deyə bilməzlər. Onu eləyə bilmirsən, eləməyə bilərsən. O hər adam ruhəngiz ola bilməz. Get, məktəbin direktoru var. Get, bir də kağızını ərzə yaz. Sonra ona, o yenə sizə söz açsa, o cəm məktəb direktoru cavab verdi. Bəli, işlərəm. Mən inandırım ki, siz nə baxsa kəminənin də tutub başından ayağınızın altına qoymuşsunuz. Yox, bizdə vəhşilik yoxdur. Mən qeyri adam, mən sizə bunu əmin eləyirəm. Şey siz bax, o qızı nə baxsa döymüsünüz. Yox, mən onun yanında olsaydım, Ramilə görə döyərdim. Deyirəm, siz Ramil nə baxsa... Ramil layiq olmadığı sevgi görüb. Bax, belə layiq deyil, heç bir kişi qadını, qızı o vəziyyətə sala bilməz. İnandırıram sizi, bax, siz onu da nə baxsa döymüsünüz. Yox, yox, o xəstə tam olub. Tam dəqiq arxanısınız, yəni elə bir şey mədəsindən biraz problem oldu. Onun yəqin ki... Hanım, elə bir şey dəqiq olmuyor. Dəqiq. 100% yəni, 100%. Amma inandırıram ki, sizi sizin o yəni bizim ailədə şiddət yoxdur. Mənim atam elə insan olub. Bəs şiddəti siz hardan öyrənmisiniz? Mən şiddəti gördüyüm hadisələrdən, gördüyüm meyitlərdən. Hə, Rainbow-un kinolarından. Mən kinoya baxmıram, Rainbow-a siz baxarsınız. Mən Rainbow-a baxmıram, mən yoldaşımın işinə gücünə baxıram. Onun gəlib getdiyi saatlara baxıram. Yox, məsləhət verirsiniz, verdiyiniz məsləhətin özü səhvdir. Məsləhət odur, mənə heç bir qadın söz ata bilməz. O nətər məsləhətdir ki? Mənə çağırıb deyə bilər, Rühəngiz, sən xasiyyətinə mən xoşum gəlmir. Eşidirsiniz? Olar. 15 ildə bizim bütün ailəmizin xasiyyəti dəyişdi kəmliyə görə. Verilişin aparıcısı dəyişilib, Rühəngiz xanım verilişin aparıcısı. Bəli, intiqam, mən dünəndən elan eləmişəm, verilişi Rühəngizə verirəm, sən yəqin baxmamısan. O qədər də siz ona şey verməyin. Niyə görə? Mən sizin yükünüzü düşürəm. Ona görə ki, ola bilməzsə, bir dəqiqə intiqam. Ola bilməzsə, o desin ki, efirdə tut ayağından qoy başından qoy ayağının altına. Mən eləyərəm. İnsanlara qarşı elə şiddət ola bilməz. Necə şiddət? Bəlkə ona görə də sizin bacınız yox. Mən söz deyirəm. Get dör xalın oğluna, sən kim qoymur? Ona görə də yox. Get, get, necə ki getdir? Siz 15 ildə onu axtarırsınız, ola bilməz. O qadın sizdən çəkinir. Sizin icazəniz olmadan o bir kəlmə danışa bilməz. Bu məni yanında gətirir ki, mən o sözləri bilmirəm. Siz onu yanınızda gətirmişsiniz. O xanım sizi yanında gətirə bilər. Siz bizim ailəmizə xahiş edirəm şərəf yox. Siz onu 15 dənə qadın yanınızda gətirəsiniz. Mənə şər atmıyor. Şər atmıram. Sizin danışığınıza istinadən deyirəm ki, bir qadın nə tər... Ola bilər, deyərsiniz. Ancaq mənim vəziyyətimə kim düşsə, anamın, atamın rüya patladı öldü. Siz başqa cür danışardınız. Onu Rühəngiz xanımın düşdüyü situasiyadan çıxış edib qiymət verir. O 15 ildir bacı idi. Çox sağ olun. Və onun üçün nara. Ola bilər həssasdır, emosionaldır, evdə sözün deyən bu olur. Amma agresiv adamdır. Bu ayrı bir söhbət. İndi o deyir, asacaqdır. O asmayacaq. O 15 il. Bacı itirən bir bacıdır. Amma bu xanım da qızını itirib, bu da agresiv olsun. Yox, bu 15 ildir bunda. O da o səviyyə gətirmişlər, özü də gücdən gəlib. Rühəngiz xanımın üstündə bu formada gedək. Memnun mənim, siz efir xatirinə danışırsınız. Niyə? Ona görə ki, onun ixtiyarı yoxdur kimsə bacısına desin ki, kim səni, götür ayağın altına qoy, saçından yox. Mən bacıların başına demişəm. İnsanların mühakimə edəmək. Mən yoldaşımlar başa düşmək o mövzudandır. Ola bilər ki, siz deməlisiniz ki, başqasına şiddət olmaz. O mövzudan da danışırsınız ki, onu başa düşmək. Bacını itirən adam gəlib deməlidir ki, mən dedim ki, flankəsi qoy, saçından qoy ayağın altına. Bacını itirən adam, dünən buradaydı, sevinç yoldaşınız buradaydı, gülürdü özü üçün. Mən ona dedim, bacı itirmişsən, niyə gülürsən? Mənlə başa düşürüz gəlmək. Belə olmaz. Siz efir xatirinə danışırsınız ki, belə deyilədir. Nə danışırsınız? O bütün hər yanı idarə edir bir saat. Bir, ikincisi, şikayətə gələnin nə ixtiyarı var ki, efiri idarə edərsin. Nə ixtiyarı var? Gəlsin, otursun bizim yerimizdə, biz gedək də. Şəfiqə xanım, bir dəqiqə rica edirəm. Həndə bu vaxtda onun bacısı itkin düşməmişdi axı ki, o deyiri. O agresiya olanda onun bacısı itkin düşməmişdi. Mənə agresiya ilə mənim bacımı təkliyən insanlar olub. Mən ona səti baxdım. İndi dərinə gedəndə ki, bacım məndən kümək istəyir. Mən sizə deyirəm, siz o xanımı döymüsünüz. Bir dəqiqə, xayiş edirəm. Sən veriyorsunuz, o sözü ağzınızı almıyor, sizə yaraşmır. Niyə yaraşmır? Siz centilment oğlansınız, siz mənə görürsünüz ki, mən onu döyməmişəm. Siz bacınızı öyrədirsiniz ki, gel filan kəsi döy, tut qoy ayağın altına. O 8 yaşında mən ailə qurmuşam. 8 yaşında, 8. Necə? O, kəminənin 8 yaşında. Mən ailə qurmuşam, mən o harada görmüşəm.
Sen bacınızı görməmişsiniz, yox? Yox. Bəs onda bacınızı nə axtarırsınız? Deyirsiniz ki, bacımın mənimlə münasibəti yaxşı idi və hər dərdim mənə danışırdı. Görməmişsiniz bacınızı. İndi demədi qardaş görməmişsiniz. Bax, bu belə danışır. Cavab verirsən, başqa cür danışır. Bu nə deməkdir ki? Bir dəqiqə. Oğlanı sevirdi bacısı. Bu da ona dəstək olmurdu xanım. O da nə əks idi. Ona görə də o uzaqlaşıb ki, bu problemdən uzaqlaşsın. Bəlkə də eşidir, bəlkə də bilir. Siz Ruhangiz xanım hüquqşünas kimi danışsın. Xeyr, biz istəmirik elə danışsın. Açı, bu deyir ki, ay qulaq asın, bu qadın deyir ki, mənim bacım itib, mən də ona deyirəm ki, münasibətiniz pisdir deyənə o gedib qonşuya danışır hər şeyi. Bu da deyir, yox, münasibətimiz əladır. Mən deyirəm, çox gözəl. İntiqam müəllim sual verir ki, siz bacınızı görmüşdünüz, indi cavab verdi ki, yox. Deməli, münasibətləri bunların yaxşı olmayıb ki, bacı, la, psixoloq kimi götürün bunu. Bacı, anı, deməli, bacıya yox, anıya yox, o birisi bacıya yox, qonşuya tənə axtarır. Cavir, siz məndə danışam. Mən susmuşam, mən bir dəqiqə icazə verin, danışam. Nə olsun ki, elin qınağı var, elin qınağı var, axtarılmalıdır. Ay, qardaş, axtarır, bacı niyə gedir qırağa, deyir ki, mən bu dərdim var, mən falçıya göndərim. Bacım qırağda danışır. Özünüz ixtiyarı vermişsiniz ona idarə. Bir dəqiqə, mən birinci heç vaxt həyatı boyu öz ixtiyarımı kimsəyinə verməm, Şəfiqə xanım. Bunu siz də məni tanıyan insan kimi deyirsiniz ki, mən kiməsə ixtiyar verməm, amma mən insanları əzməm. O, əsas məsələ, əzməm, o fikir gəlib bacısını axtarmağa, o fikrini bildirmək istəyirsə, mən onu onda nəyə çağırmışam bura, elə özüm danışım, o da danışmasın. Yox, biz əzirik ki, insanları. Yox, mən necə, mən onu deməyim, deyim danışmasın. Biz də ona deyirik ki, ay bacı, yaxşı idi, mən ona imkan verməyim, danışsın. Sənə deyərdir də, o da deyir, mən onu görməmişəm. Yox, mən ona imkan verməyim, danışsın, intiqam, sən jurnalistsən. Təbii ki, danışmalıdır. O nə qədər çox danışsa, biz o qədər informasiya ala bilirik. O nə qədər çox qarşımızdakı, mən jurnalistim, öz peşəmi bilirəm. Doğrudur, doğrudur. Mənim qarşımdakı nə qədər çox danışarsa, mən ondan o qədər informasiya ala bilərəm. Amma bizlə bərabər danışırıq. Ona görə də o danışmalıdır, o bacısı ilə bağlı danışmalıdır və onun haqqıdır da ki, burada çıxıb da. Düz danışsa, siz o kələfə aça bilərsiniz. Siz yalancılarla o qədər şaparırsınız. O kələfə aça bilməyəcək. Alınmayacaq. Sən Allah bizdən danışmasa. Bir dəqiqə. Bir saniyə. Ruhəngiz. Bir dəqiqə, Ruhəngiz. Xahiş edirəm. Bir saniyə. Bir saniyə. Bir saniyə. Ruhəngiz, mənim efirimi məni şey eləyirsən. Efirimi mənim bərbad eləyirsən. İcazə ver. İcazə ver. Xahiş edirəm, etik qaydalara riayət edərək. Fikirlər müxtəlif ola bilər. Biri bu cür düşünə bilər, biri başqa cür düşünə bilər. Amma təhqir mənim efirimə yaraşmır. Nə mənə yaraşır, nə də mənim efirimə, nə də tamaşaçının, bizi izləyən tamaşaçılara. Çünki bura bütün təbəqələrin insanları baxır. Xahiş edirəm, nəzərə alın. Və sən də, Ruhəngiz. Yox, bağışlayın söhbəti deyil, fikirlərini ifadə edərkən düşün, bayaqları intiqam çox yaxşı tutdu o məsələni. Sən birinci dedin ki, mənim bacımla münasibətlərim çox yaxşıdır, dünən də demirsən, indi dedin ki, mən bacımın 8 yaşı olanda mən ərə getmişəm, heç onu görməmişəm. Biz də deyirik ki, yaxşı, sənin bacınla münasibətlərin yaxşıydısa, bu 8 yaşından sən ailə qurmusan, başqa kişinin evindəsən, bacın da bunun. Bu bacı necə sirləri sənə deyibdir? Bir də sizə deyim, 20-si noyabr, bilmirəm, noyabrda, yox, oktyabrda o Ramillə görüşüb. 20-si noyabrda? 20-si noyabrda. O Ramillə görüşüb. İstədiyi oğlanla? İstədiyi oğlanla görüşüb. Mən o görüşəndə təsadüf gəldim evimizə, atam gələ. Atam sağ idi. Yaxın tut zəhmət olmasa mikrofonu. Atam gələ gəldim. Gördüm, göz yaşlarının içində boğulur. Dedim, nə olub sənə? Dedi, Ramil daha məni sevmir. Demədi, sevmirmiş. İki də söz var da, sevmirmiş neçə vaxtda. Daha məni sevmir. Ramil ilə bu neçə il bir-biri sevibdir, Ruhəngiz? Orta məktəbdə. Yəni, o oxuyub 10-cu sinifdə. Yəqin ki, dəqiq demirəm, yalancılara. Aha, nəysə, dedi ki, daha sevmir. Daha sevmir. Dedim, nədən bildin? Dedi ki, mən anam
bizim evliyimizə razı deyir. Yəni sənin haqqında. Niyə? Kasıbsınız. Kasıbıq ona görə belə çıxır. Ramin gel zengin bir kasıb deyir. Niyə kasıbıq? Aydındır. İnsanlar maddiyata görə kasıblığı ölçülmür. Əsas qəlbin zənginliyidir. Burax onu. Yəni mən demək istəyirəm ki, bunlar maddi cəhətdən sizdən yüksək idilər. Bəli, bəli, bəli. Bəli, yüksək idilər, hə. Ona görə də ana deyir ki, ana deyir ki, mən gedib məsələn öz vəzifələrimlə işləyən adamların qızını alaram. Öz bacısı qızını aldı da, yəni ki. Böyük oğlunu aldı, bunu almadı. Həmin günün sənin bu sonuncu görüşün oldu da Kəmli. Kəmli ilə görüşüm oldu. Dedim ki, bacı istəmə onu, sevmə onu. Hayıfdır, sən təmiz sevgün. İlk ağ vərəqdir sən adın. Ağ vərəqdir, səndə ləkə yoxdur. Sən onu elə sevirsən, o sən sevgiyə də layiqdir. Ondan qabaq sən at onu. Götür ev telefonun, zəng elə. Dinən, səhv eləmişəm, üzr istəyirəm. Neçə ildə mən bilməmişəm. Sən mən sevgimə layiqdirmişsən. Bunu de. Aha. Bunu məndən sonra dedimi, demədimi, ona sinirsəl o Ramildən sonra o elə olmuşdu. Mədəsində problemi var idi. Əsəbdən. Dondurma yemək olmazdı. Mən ona gizlincə pul verdim anamla, atamla. Dedim, bunu əridərsən, qabda içərsən. Dondurma kimi yox, əridərsən, yəni içərsən. Sən həkimlərin icazə vermədin. Nəsə, ürəyim yandı da, dedim, nədir, birdən... Hə, nəyilə, dondurma yemək problemdirsə, qoy hər şey deyim. Xırdalamıram mən elə şeyləri. Yəni, mən ürəyim yanıb, bəlkə də... Həmən günü aldım, verdin onu. Hə, də pul verdim, dedim ki... Nə qədər? Çinarə sağdır. Bir kişi tərəfindən saxlanılır. Yaşlı kişidir. Və bağlı qapılar arxasında saxlanılır. Olduğu yer qaraş kimi köhnə bir yer. O şəxs kamera önündə nələri itiraf edəcək? Mən peşmanım uşaqlarım üçün. Arzunun aldığı dəhşətli xəbər doğrudurmu? Sən məni indi apara bilməzsən. Onun görə məndə su dolacaqdır. Az sonra səni axtarıram da. Hə, Ruhəngiz. Qonşu var idi, hansı ki qonşuya çıxmışdı. Zəhra bacıları. Zəhra? Zəhra və Zöhrə bacıları. Zəhra və Zöhrə bacıları. Siz onlarla neçə il qonşu olmuşsunuz da, düzdür? Uşaqlığımızda bir yerdə böyümüşüm. Bir yerdə böyümüşüm. 10 il bir sinifdə, 7 il. O 7-yəcən oxuyum, mən 10-cu sinifə qədər. Bir sinif yoldaşımdır o mənim. Sinif yoldaşınız, yəni münasibətləriniz də normal idi. Əgər Kəmliyə qədər hesablasınız, bizim heç kimlə, nəinki qonşu ilə problemimiz olmayıb, Kəmliyədən sonra pozuluşduq. Kəminiyə qədər hər şey əla idi. Hər şey əla idi, hər şey yaxşı idi. Yaxşı idi, gedirdiniz, gəlirdiniz və birdən-birə kəminə qalxdı yuxarı, dərdini Zəhra bacılarına dedi. Deyirdi, deyirdi, biz ona sözü deyirdim, ora demə. Mənə demirsən, ona demə. Başqasına demə. Biz sən oğlandan ötə əla alabilirsin. Elə çıxır ki, sizdən daha çox kəminə onlarla rəfiqəliyik. Çünki biz ona deyirdik düz yolu. Necə siz mənə düz yolu göstərirsiniz? Mən əsraf olmaq, mən sizə nə düz yol göstərmək? Deyirsiniz, agresiv olma, əsəbi olma, yəni bu mənada. Mən də ona deyirdim ki, sən bu oğlanı açsın, səni sevməyən oğlanı açsın. Sən xoşbəxt olacaqsan, səni sevənə gedəcəksən. O Zəhra Gildə deyirdi, bunu eləmə, hə? Bəli, bəli, o ona düz yol göstərmək. Mikrofonun var sənin? Bəli, bəli, burada var. Onlar güya mənim bacıma kömək eləmək istəyirlər, yazıqı gəlir, oğlanlar ötü dərdə çıxıb, depresiya çıxıb, başqa məsələ ola bilməz. Bacını oğlanla barışdırmaq istəyirdilər, yoxsa necə? Bilirsiniz, onlar da öz fikirləri ilə ona şərik olublar. Mənə kimi şərik olmayıblar, bir başqa yolundan şərik olublar. Necə şərik olublar, bax, onu bilmək istəyirlər. Ged molluya baxdır. Falçıya yönləndiriblər. Bəli, mənim bacım falçı nə bilir, savadlı qızda hamımız savadlı yox. Hamımızın bu boyda da olsa bir də kağızımız var. Mən molladan çox bilərəm, mənə bir dərdin danışsa. Mənə dərdin danış deyim də, sənə dərdin nədir? Özümə görə stajım var da, yaş stajım var. Ay, Ruhəngiz, deyir ki, mən hamıdan çox bilirəm. Molladan dedim, xoş gədəm xanım. Yəni ki, molla kimdir ki, onun nə savadı var ki, o məndən çox bilər. Molla fərziyələr söylür mənə həqiqəti. Yox, sən bir dəqiqə, gəl biz indi ayıraq onları. Biri var savadlı, gedirlər, təhsil alırlar, gəlirlər. Biri də var ki, yalandan əllərinə bir şey alır, deyir ki, mən bunları bacım. Bunlar fərqli-fərqli şeylərdir. Hə, Ruhəngiz xanım onu deyir yəni. Çünki molla özü din xadimi başqadır, bunun təhsili var. Bu insanlara yol göstərəndir. Savadlı molla bəyəmləri baxmalıdır.
Yok. Qonşu bunu biz qonşu səhv yönləndirib de elə bilib ki ağıllıdır. O məndən çox istəyəcək Kəmiləni. Sizcə xanım, mən Kəmiləni çox istəyərəm, düz yönləndirərəm yoxsa qonşu? Əlbəttə ki siz. İndi biz burada araşdırmaq istəyirik. Niyə o sizə bir bay adamın həyatda yaxın insanı kimdir? Anası hər bir insanın ailəsi. Yəni niyə ananı bacını qoyub çıxır yuxarı? Yəni ola bilər ki, nəsə deyə bilmirdi ona deyibdi. O bacısı ilə ünsiyyət qura bilmir, açılacaq. Psixoloji təhlükə var idi, bacıdan qorxurdu. Hamımız bilirdik onun dərdini. Hamımız onun üçün əziyyət çəkirdik. Hamımız deyirdik, ayalama necə qaydasına salaq, yoluna salaq. Bilmirdik onu, yəni o sinirsəl mədəsi ağrıdı, biz bilmədik. Ruhəngiz, bacının belə bir halı yaşamasında günahkar kimi tutursan o qonşuları? Günahkar? Mən heç kimi günahkar tutmuram. Mən bilmirəm çünki. Mən sizə deyirəm ki, mənə kimi... Amma adını çəkdin də. Adını çəkirəm də. Zəhrə zöhrə yerin bilir o, eləməsə də. Bilirlər. Bilirlər. Çünki onlar görürlər. Məlumatları var onların. Zəhrə zöhrə bacılarından biri gəlibdir studiyamızdadır. Amma efirə çıxmazdır. Gələndə Zəhrədir, Zəhrə fikirlərini... Sinif yollaşımdır o mənə. Sinif yollaşımdır. Bəli, 7-ci sinifə canı oxuyub, mən 10-cu sinifə qədər. Həm də qonşu olmuşuq. Kəminə ilə bağlı nə bilirsiniz? Necə ki, 15 il bundan əvvəl necə izahat vermişəmsə, eyni izahatlayam. Çünki mən o ilə nə dost olmamışam, nə padruq olmamışam. Amma sizə gəlib çıxırdı. Çıxsa da qonşu kimi çıxıb, Xoşqədən xanım. Çıxanda sizə nə dedi, dərdini, nə danışırdı? O bir gün olan bir şey deyir axı. Çünki biz onlarla 5 il, 6 il qonşu olmuşuq. Həm köhnə məhəllədə, həm təzə məhəllədə. Mən Rühəngizlə bir sinifdə oxumuşam. Rühəngiz gələ Allahdan qorxa, düzgün danışa. Bizim evdə əsəbdən hamı əsəb xəstəliyi tapıb bu 3-4 gündə. Düz söz danış. Allahı gör başının üstündə. İtkin sən iquruşka itirməm səni, insan itirimsən. Kimisə günahlandırmaq, kiməsə böhtan atmaq, o özü bir məsuliyyətdir, bir cinayətdir. Düz söz danış, düz danış. Çünki ana bilir onun qızı hardadır. Ana bilir. Çünki ana qapını açıb bıraxıb, düzgün danış. Bu vaxta qədər adın verilmirdi. İstirənlərdə sən həmin adamların adın vermisən. Ana, sən gedirdin kətdən, vedrə-vedrə meyvə daşıyıb gətirib verəndə ki, apar oğlan evinə. Nə düşünürdün sən? Axı biz müsəlmanıq. Hədə kəminə deyib də onlar ona. Yox, ana özü bizdə 4 saatlarla otururdu. Düz danış. Qurana əl bastıraram sizə camatın içində. Düz söz danışın. Sən düz adamsansa gəl çıx camatın içində. Yox. O demək deyir ki, çıxmağa nə var ki? Çıxmağa nə var? Şükür Allaha biz qorxulu adam deyirik. Yox, hörmət əlaməti olaraq, Xoşqədəm xanımın verişinə hörmət əlaməti olaraq mən gəldim. Çox sağ olun. Amma indi mənə bir şey deyin, Diyanın. Deməli, siz deyirsiniz ki, ana bilir yeri. Ana, mən Qurana əl basıram. İnanırsınızsa, inanmırsınızsa gedəyin. Hansı ölüyədə deyirsiniz əl basıram ki, o ana bilir ki, onun qızı nədən yoxa çıxıb, necə yoxa çıxıb? Mən qonşu niyə bilməliyəm ki, o hara gedib? Onun pasportu ondan çıxıb. Yox, düz söz danış. Gətirdi, gör nə qədər yalan danışılır. Bütün oğlanlara görə cinayət daşıyırsan, cavab verməliyik. Hüquq var, sən nə danışın, qanunlar var. Yoxsa o pasportlar sizə nə gəzi? Pasport yox, Xoşqədəm xanım, düz danışsın. Düz danışsın, düz danışsın. Tamam, siz mənim sualımı cavab edin. Gəldi, Xoşqədəm xanım, bircə dəqiqə. Mən heç bir şey gizlətmirəm. O pasportlar sizdə nə inir, Zəhrə xanım? Yox, o qızı hər gün döyürdülər. O gün olmurdu ki, o evdə dava düşməsin. Siz 5 bacı, 3-cü bacı çıx, acqarlı gedən bacı çıx, onu tanımıram. Gəl düz danışaq, 4 bacı idiniz. Neçə də bıçaq davasına çıxırdınız evdə? Sizin davalarınıza biz balkondan baxırdıq. O qız neçə də özün atmaq istəyib yerə? Niyə düz söz danışmırsan? Amma... Yox, gəl düz söz danışır, Rəngiz. 7 gün çörəyə qiymət ver. Qız indi, bir dəqiqə. O qız neçə də ürəyə gedib padezdə qalıb, onu gətirib evə. Bir dəqiqə, sən mənə bir şey deyin, Kəminə intihara cəhd etdi. Neçə dəfə, dəfələrlə, soruşun köhnə məhəllədən, 15 yaşı var imiş. 15 yaşında o niyə görə intihar eləmək istəyib? Niyə sirkəçi padezə qalınmış? Onu da deyin də, niyə görə olanların hamısını gizlədirsiniz? Düz söz danışın, bütün aləm baxır sizə. Görün, mən saat 9-dan gəlmişəm. Sizə yenə sizə sual verəcəm, bircə dəqiqə. Mən sizin hörmət alanına qalan gözləyəcəm, nə qədər sözləyəcəm? Yaşında niyə intihar eləyib? Xoşqədəm xanım. Qoy desinlər. Olu bax, subutdur bu.
İntiharın səbəbini deyin. 15 yaşında intihar elə. Oğlandan ötürü. Nəyə? Oğlandan ötürü. Hə, istəyirdi də. 15 yaşında niyə o gedib oğlanı istəyir? Mən o öldürmüşəm, intihar eləyir. Mən o döymüşəm. Bu dəqiqə uşağın əli qaldı. Əşidəyəm, görək öz adım bizə qoyur o. Mən çıxardım ora, baxın onun sifatına görün nə tərəfdən. Sən də heç nə eləməmsən. Əşi, o kimdir, hardan gəlib, bir də araşdırın da. O kimdir, bəs niyə yaxasından yapışmışsınız ya adamın? Mən heç, mən çox adamın yaxasından yapışmışım. Sizə sərf eləyəndə o olur kimsə. Bir dəqiqə, mən bir şey deyim. Sizə nə vaxt sərf eləyir, o olur məsuliyyət, cavabdeh şəxs. Nə vaxt sərf eləmir, deyirsiniz o heç kimdir. Əgər onun dediyi fakt sayılırsa sizə görə, deməli, bəli, siz evdə bıçaqlaşırmışsınız. Yox, fakt deyiz, o adamı yaxasını bırakmaz. Yəni, o bıçaqlaşmaq sözü sizdə Hasan sözdür. Yox, onun dediyini deyirəm, o xanımın dediyini deyirəm. O deyir, o öz adım bizə qoyur. Onlar bıçaqlaşmaq ailəsindəndirlər. O, onda əgər belə yalan danışan adamdırsa... Onlar türmədir, hamısı qardaşda, o qadınlar türmədən çıxıb hamısı. Hamısı cinayətdən cəzalıblar. Siz adamları cinayətdən cəzalıblar hamısı. Siz burada adamları hamını. Hamı sizdən qorxur, hamı sizdən çəkinir, hamını da idarə edəyənsiniz siz, və salam. Ana da sizdən qorxur, ana heç nə danışa bilməz. Xeyr, onda özün top gələrdən uzaqdara. Qadın efirə gəlmək istəyir, Zəhra xanım efirə gəlmək istəyir, amma üzü görsənməsin. Niyə elə üzü görsənsin də? Mən onun üzünü istəyirəm görüm. Gəl, gəl, üzü göstər, babaxım. Əliyəçim, xoş gəlmişsən. Sağ ol, dediklər olsa, bu... Buyur, gəldi. Üzünü niyə, axı niyə sən istəyirsən ki, onun üzünü göstərim mən? Dedin, gəlsin, çıxsın, cam. Gəldi, çıxdı, hamı da gördü. Gəldi, Zəhra, bizim ailədən nə bilirsən sən artıq əsli? Mən bacımdan... Hə, varmı mikrofon? Nalayıq sözü sən dedin, bir bıçaqlaşıblar bunlar evdə. Bir saniyə. Siz danışaq. Xayiş edin, bir dəqiqə. Mən sənə söz verməyincən danışmaq o həngiz. Buyur. Sən bacı axtarmağa gəlmirsən, yoxsa cəmaatın adına yalandan böhtan atmağa, nəlayıq sözlər deməyə. Mən ona əsasən gəlmişəm. Bir sinifdə oxumuşum, düzgün danış, Allahın başını üstündə gör. Faslı, mən kəndimdə yaşır bir dəqiqə mənə. Sən ego şəkdirməmsən, insan itirmişsən. Sən insanla danış ki, necə itib, düzgün məlumat verir ki, hamı baxır, bütün cəmat baxır. Hamı evində əsəb keçirdirsən sözləri və görə. Niyə əsəb keçirdirəm? Düzgün danış ki, qız tapılsın. Düzgün istiqamətdəndir fikirləri. Ruhəngiz, mən dedim ki, sənə söz verir. Mən bacımın pasportu sən verdin mənə. Ruhəngiz, icazə verirsən. Bircə dəqiqə. Pasportu yox. Tələbə biletə. Cırılmışdı. Düz demirəm. Aysa, demirəm ki, yox. Demirəm ki, yox. Bağışlayın, möhkəm danışıram, söz verirəm sizə. Demirəm ki, çıxmayır. Niyə gör o gəldi, o tələbə biletin cırdı? Niyə? Sən biləsən, sən yanda cırıb. O deməkdir ki, biz hər şeyi bilirik. Hər şeyi bilirsən. Siz bütün günü bizdə olmuşsunuz. Niyə yanından deyirsən ki, tək o çıxırdı yuxarı? Axı siz ailəlicə bizdə olurdunuz. Biz sizdə olmuşsunuz, siz bizdə olmuşsunuz. Mənə atan neçə dəfə deyib ki... İcazə verirsən, Ruhəngiz. İcazə ver, mən... Sənə dedim, axı, suallar verəcəm sənə, icazə ver, xanım danışsın. Adını çəkirdin, deyirdin, onlar bilir bacım haradadır, gəlib də icazə ver. Bu mənəm, gəlmişəm. Qoy tapaq da kəminəni, qoy tapaq kəminəni. Nə sualları var? Canla başına deyəcəm ki, düzgün istiqamət götürün ki, qoy tapılsın qız. Niyə bırılsınız hər tərəfə? Bırılğana salmışsınız cəmatı. Tənzə xala, sənə and verirəm, yaşıva, ax saçları o and verirəm. Düzgün məlumat ver. Sən qızın niyə qaçdı evdən? Niyə qaçdı? Niyə? Niyə qaçdı evdən? Niyə qaçdı evdən? Mən gülməyin gəlin. Mənim qızım evdən qaçırsa, mən bilməməliyəm mənim qızım niyə qaçır. Yox, elə dur. Bir dəqiqə, xayiş edirəm. Nə olar, icazə verin. İcazə verin, bu tapılmansı üçün kəminənin bizə lazımdır, lütfən. Deyin görək, niyə qaçdı? O qızı dəfələrlə bacılar deyir ki, gəlin mənə deyidi ki, dərdin deyidi, mən ona o qədər yaxınlıq göstərərdim. Ay qız, böyük bacun, Nüşabə, sənlə. O qızı nə qədər döyürdünüz? Neçə dəfələrlə boğulurdu, çıxırdı yuxarı? Səviyyəsi sözlər danışmayın. Yoxdan çıxmayıb, əsas var. Səviyyəsi sözlər danışmayın. Bir saniyə. Rağ olsun, burada artıq söz danışmıram, səviyyəsi danışam. Düz danış, düz məlumat ver.
Düz məlumat ver. Yaxşı, niyə qaçıb evdən? O suala cavab. Döyürdülər, çox işgəncə verirdilər. Dəhərlərlə balkona 5-ci mərtəbədən səsi çıxırdı. Görürdü o qızı öldürürlər. Neçə dəfə özünü atmaq istəyirdi balkona. Niyə öldürürdülər bu qızı? Çünki bir dəqiqə. Açıq danışmağa icazə verirsiniz, Xoşqədəm xanım. Yəni mikrofona bir cədd bir dəqiqə deyən elə şeylər var ki, o efirə mən onu icazə vermirəm. Şərt görkəmdir. Bir də qulağıma dedə əgər mən bilirəm, gözəl bilirəm buranın ab-havasını. Ağ saçlar o deməkdir ki, sən həqiqətən də gözəl anasan. Sən qızından xəbərsiz çox sözlər danışırdın. Çox şeylər danışırdın. Məməllər şübhə, artıq sözə ehtiyac yoxdur. Bağlayın onun mikrofonunu Şahin. Mənim haqqımda söhbət getmir, bacın haqqında gedir. Sən ana, harada yaşayırıq? Harada yaşayırıq? Şirvanda rayonda yaşayırıq. Sən hansı quzu evdə oğlanla görüşdürürdün? Səliyanlı Sərxanla. Şahin, Şahin, Şahin. Xahiş edirəm, Ruhəngiz, bir dəqiqə icazə ver, bacının axtarışı üçün bura çıxsın. Ruhəngiz, bir saniyə, Ruhəngiz icazə verirsən. Bir saniyə, xahiş edin. Bir saniyə. Ruhəngiz icazə verirsən, verilişi aparım. Ha? İcazə ver, verilişi aparım, olarmı? İcazə verirsənsə başlayın, musiqinin səsini kəs. Bir dəqiqə dayanın. Sən xalqsan. Niyə xalq saxtarırsan? Bir saniyə, Ruhəngiz. Dedim axı bayaq biraz öncə də dedim. Təhqirdən fikirlər deyə bilərsiniz, amma təhqir olmaz. Bir dəqiqə, bir dəqiqə. Ay xanım. Zəhra. Bəsdir, üzr istəyirəm, Xoşqədəm xanım. Yəni, belə götürək də, bax, insanlar baxır, bir-birinizin şəxsi işlərinə qarışmayın. Bəli, burada bacını aparır. Şəxsi müstəvidən mücadilə aparmayın. Ortada itən bir qız var. Onun tapılması üçün nə etmək olar? Onun üçün nə eləmək lazımdır? Bu qadın da yaxşı eləyib gəlib deyir ki, həqiqət necədir? Bu bacı niyə qaçıb? Hələ mən o falçı Elmiranı da istəyirəm. O falçı kimi yanına gedən Elmiranı istəyirəm. İstəyirəm, o da bura gəlsin. Gəl fikrini de. Mən həmişə deyirəm ki, qarşı tərəflərə bizim qapımız açıqdır. Gəlsinlər. Niyə biz axtarırıq, nədir, Əlizamini axtarırıq? Niyə mən Ömər həkimə deyirəm, gəl, gəlsin Əzaminin şəklini verin ekrana. Yanvar ayının 17-sində şəriki tərəfindən evdən çağırılır və yoxa çıxıbdır. Əzamin Mehdiyev, Əli Mirzəoğlu. Mən Ömər bəyə, Əli bəyə, nə bilim, Əzaminin yoxa çıxmasında adı hallandırılan hər kəsə deyirəm ki, qapı açıqdır o cümlədən də kəminə ilə bağlı. Elmira xanım, o hansı ki falçıdır deyirsiniz, onu da istəyirəm bura gəlsin. Amma deyir, siz də baxırmışsınız da elə. Mən onu görürəm, tanıyıram, onun neyinə baxıram mən. Mən astrologiya elmini yaxşı bilirəm, illəri, bürcləri yaxşı bilirəm. Ay bacı, bu camaatın da falına baxır. Hə, kimin falına baxmışam mən? Falına bu kiminəsə mənə dəyişi salıb. Hə, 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 pul yığmışam mən. Az mənə yaraşmır, o. İkinci məktubədə də adamlar var ki, çox hayf ki, ikisi köçüb maraqlandım. Biz qarışıq, ehtiyac yoxdur yalan danışmağa. Sən mən... Sən falçı axtarırsan, ancaq sən böyük... Mən möhürümü vurmuş qadınam. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Mən möhürümü vurmuşam, mən kiməm? Hə, sən mən yaxşı tanıyırsan, gözəl tanıyırsan. 7-ci sinfəcəm, bir sinifdə oxuyan adam. Zavodda ana, bala. Biz zavodda işləmişəm, oradan da ailə qurmuşam 30 ildir. 30 ildir. Havasız, şavasız həyat keçirirəm mən. Ruhəngiz, astrologiya elmini bilirsən, deyirsən, hə? Hə də illəri, bücləri bilirəm. Kəminə ilə bağlı nə bilirsən? Kəminə it ilidir də. İti qapıda saxlılar da.
2 il olsun onu biz də bilə bilərik. Yox, indi deyirsən bu kəminənin başında nə var? Valla nə deyim, talihsiz deməkdir o. Yəni o talihsizdir, vəssalam. Haralardadır? O, oracan bilmirəm axı. Mən o deyəndə, məsələn, mənim anam pələngilidir, hə? Kitabda yazır ki, astroloji elmdə, biz orta məktəbdə keçmişik astrologiyanı. Kitabda yazır ki, pələngin 3 mərhələsi var həyatda. Birinci mərhələni ötə bilmədikdə, orta mərhələni şərəfli keçməyə gücü çatdıqda, üçüncü mərhələni əla keçirdir. Bu orta mərhələ neçə yaşa düşür? Gənclik yaşından sonra da. İndi mən pələngiliyəm, mən o ömrü keçmişəm. Keçmişsiniz. Deməli mənə batmaq olmaz. Keçmişsiniz də siz o yolu. İndi xoşbəxtsiniz, şükür Allaha. Mən o barədə deyə bilmərəm. O itilidir, kitabda yazır ki, ədalət talihsiz. Yəni, ədalət itili, düz danışan, mən də itiliyəm. Astrologiyadır, 10-cu sinifdə biz o keçmişik. Elmdir. Rəngiz xanım, 87-ci ildə mən o keçmişəm. Vahidova Kəminə Əli Sima qızı. Ekrandadır şəkil, 15 il bundan əvvəl. Falçının yanından yoxa çıxıb. Anası deyir, mən demirəm. Sonuncu dəfə Zəhra xanım gildə olub. Onlar deyir, sizin yanınıza çıxıb, siz yönləndirmişsiniz. Heç kimin yanından çıxmayıb, elə evdən yoxa çıxıb. Öz evlərindən, öz evlərindən. Deyib ki, gördüyün öz evlərindən yoxa. Xanda hara gedib, koordinatları bilmirik. Gedirəm, siz yoldaşın gələr, düz demirəm mən? Hə, yaxşı, gedir. Niyə görə və bizdən deyirsiniz? Sən pasportla zaçotinki vermişsən. Qoyun ana da danışsın da, siz deyirsiniz evdən çıxıb. O salyanlı oğlanın adı nə idi? Sərxan. O, batısı ilə görüşür. Hə, aynının, hə. Aslan Allah, bəs artıq... Bir dəqiqə, bir dəqiqə. O, bağdan, bir saniyə, bir saniyə, Ruhəngiz, bir saniyə. O, bağdan almalar deyirsən, ev... Bəli, qızına, itən qızı, bax, kəminiyə, həmişə kətdən əri gətirirdi, vişinə gətirirdi, hər şey gətirirdi ki... Kim gətirirdi? Anası tənzi xala gətirirdi, bir də apar oğlan evinə. Neçə dəfə Əlisima dayını aparıb oğlanın evində işlədimsiz, qulsuz. Elə adam elə sözdür ki, bu ərini həyat yoldaşını, həmən o Raminin evində. Bəli, adım mən bilmirəm, ancaq bilirəm ki, istədiyi oğlanın həyətində dəfələrlə işlədimsiz. Mən atam qulsuz. Hax var, hələ bacım da gələcək. Mövləsin, dedi, verir suç qədər qanlar. Dedi, mən də gələcək. Yaxşı, ana, sən nə deyirsən, bu olanlara nə deyirsən? Qızın deyir ki, deyirlər ki, qızın yerini sən bilirsən. Qızın yerini bilib, ana, necə gələ bilər studiyaya, ay xanım? Burada nəyə gəlir? Əgər bu ana qızının yerini bilirsə, o niyə gəlib bura çıxır? 2011, bir saniyə, xayiş edirəm, bir saniyə. Bir dəqiqə, Ruhəngiz, bir dəqiqə. 2011-ci ildən bu qadın gəlib bizə müraciət eləyibdi. Mən, yox, 11-dən. 2011-ci ildən bizə gəlib müraciət edib qızımı axtarıram. Mən sizə sual verirəm. Qızının yerini bilən ana bura gələr. Deməli, burada da Çinarə olayındakı kimi fikirləri daşındırmağa çalışan qüvvələr var. Çinarə sağdır. Bir kişi tərəfindən saxlanılır. Yaşlı kişidir. Və bağlı qapılar arxasında saxlanılır. Olduğu yer qaraş kimi köhnə bir yer. O şəxs kamera önündə nələri itiraf edəcək? Mən peşmanım uşaqlarım üçün. Arzunun aldığı dəhşətli xəbər doğrudurmu? Sən məni indi apara bilməzsən. Onun görə məndə su dolacaq. Az sonra səni axtarıram da. Zəhra xanım, o biri bacınız gələcək bura. Danışmışsınız da. Onun bildiyi, sizdən fərqli bildikləri var, hə? Mikrofon. Yəni, bacınız gələcək və sizdən daha şok faktlar bilir. Bəli, fərqli onun açıqlamaları var. Dəqiq, heç kimin bilmədikləri var. Ancaq sizin bildikləri üz. Gizlətdikləri üz var. Yox. Mən istəyirəm, mənə burada Allah öz yerindən də əsliyinə qoyasaq. Ancaq mənə bacım çıxsın ortalığa. Mənə bacım lazımdır. Adımızı qoymuşuq. Araşdırmada hansı ali, kimi deyildi. Mənə bacım lazımdır. Vəssalam, belə mənə göbələkdir. Nə əsasən belə danışırsa ailəmiz? Mənə nədir? Mənə bacım lazımdır. Kim yerdən çıxıb? Kim yerdən çıxıb? Hamı... Valla sən yerdən çıxana da oxşamırsan heç. Mən bilməm sən haradan çıxmırsan.
Sənə lazımdır. Sənə önəmlidir mənim. Adamsan mən sənə mətər qalmışam. Sən heç belə də deyirdin. Gözləmirdin axı. Sən belə deyirdin. Heç gözləmirdin. Gəlin, Rəngiz, Rəngiz, bir dəqiqə xahiş edirəm. Sən bacını axtarırsan da özün dedin axı. Ona görə o söz atmaları, bu qadının necə olmasının sənə aidiyyatı yoxdur. Yox, o mənada demirəm. Elə belə mənlə danışdığı hara mən o axtaranda. Burada oturub, mən hissənmirəm də, inanırsınız. Allah haqqı, mənə baxın, gör necə sərinəm. Hissənmirəm mən ona qarşı. Mən onun danışdıqları mənə ailəmin yox, nəslimin yanından keçə bilməz. Ailə nədir? Ən əsliyimiz varsa, əgər mən tanımıram da onu, əsliyimiz yoxdur bizim. Onun da yanından keçə bilməz, onun danışdığı sözlər. Söz və xanımın adını çəkdik. Xanım da çıxıb gəlib bura. Deyir ki, ay ana, bilirsən hər şeyi açıqla denir. Adam da gəlib də, adam köməyə gəlib. Deyir ki, Tənzilə xanım, sən gerçəkləri bilirsən, açıqla qızın tapılsın. Bax, bu qadın onun üçün gəlib. Hə, dinə də, dinə biləkdən. Sən anı üçüncdə körpə şax kimi yox, it kimi saxlayırsan. Sən özün... Bir dəqiqə, bir dəqiqə xahiş edirəm. Olmaz, bəsdir də. Bir dəqiqə. Ruhəngiz, Ruhəngiz, mən səni 5 dəqiqə çıxarıram çölə ki... Yox, icazə ver, mən tək-bətək Tənzirə xanımla danışmaq istəyirəm. Yox, mən Tənzirə xanımla tək-bətək danışmaq istəyirəm. Sən imkan vermirsən, qadına sual verin. Tənzirə xanım. Zəhra xanım deyir ki, hər şeyi bilirsən, mikrofon əlindədir. Deyir, açıqla qızın tapılsın. Valla xoş qədəm xanım. Mikrofonu yaxın tutun. O balalarımın zanı üçün, o kəminən içkin zanı. Əgər mən bir şey bilirəmsə, Allah məqənim olsun. Mən heç nə bilmirəm onun haqqında. Onu bilirəm ki, kəminə tez-tez bunlara gedib gəl. Bunlar çağırırdılar. Turba döyürdülər, kəminə gəldi. Turba döyürdülər. O yerə də döyürdülər. Bir gün elə oldu ki, mən yoldaşım gəldi, çıxdı, dedi ki, Kəminə hanı, dedim ki, onlarda. Dedi, ay qız, padezdə. Dedi, ay qız, mən qızım tələbədir, mənim qızım uşaqdır. O məktəbi ilə məşğuldur, onu neyinirsən gündə çağırır sonra. O mənim yoldaşım elə davadır. Yoldaşın bu qadına deyil. Bəli. Dedi, mənim uşağım oxuyur, tələbədir. Niyə görə deyir? Sən onu tez-tez çağırırsan, bir saniyə. Onun dərsindən ayırırsan. Aha. Qoy dərsin oxusun. Aha. Bu mənim yoldaşıma elə cavab verdi ki, nə cavab verdi? Mən özüm xəcalətimdən öldüm, mən bu yaşımda. Xəcalət çəkdim. Bax, Allaha and olsun. Dedim ki, niyə elə danışırsan sən? Dedi, hə, belədir. Sonra elə oldu ki, Kəminə, deməli, noyabrın 20-si günü, 20-si günü. Bunlara getdi yenə. Gecə saat 1-dən söhbət eləyiblər orada. Gecə 1-ə qədər. 1-ə qədər. İtən gündən 3 gün qabaq. 3 gün qabaq, noyabrın 20-si. Gedib bunlara. Bunlardan nə danışırlar, nə eniblər? Axırı özüm getdim, onu götürdüm, çıxdım, gətirdim evə. Dedim, ay qız, sən nə işin var xaxın evində gecə saat 1-dir? Niyə gedirsən sən ora? Deyir, çağırırlar, gedirəm də. Niyə çağırırlar? Deyirəm, niyə? Mənim maraqlıdır da, niyə çağırırlar? Elə oldu ki, 20-si günü... Yox, burada səhv elədim. Oğlanla görüşə getdi 20-si günü. Raminlə görüşə getdi. 20-si günü. Getdi Raminlə görüşə, gördüm çox pis vəziyyətdə gəlib. Mən bilmirdim onunla görüşə gedib. Burası gələndə gördüm pisdir. Mən soruşdum ki, ay qızım, nə olub sənə? Dedi, heç nə. Çox sıxdım bunu. Dedi ki, Raminlə danışmışam. Özüm Raminlə mən ayrıldım. Söhbətim tutmadı. Bitti. Tutmadı da, bitti. 21-i yox, itməmişdən bir gün qabaq. Gecə saat 1-ə qədər deyirəm, bunlar da olub. Sonra da yoxa çıxdı. Sonra da səhər durdu. Gün orta yeməyin yedin, naharın yedi. Dedim, amma bu kitabı aparım. Qrup yoldaşım var, ona verim, gəlirim. Dedim, tez gəl, ha. Gələn kimi də atası soruşur, Kəminə anı. O izləyirdik hər dəqiqə. Yəni, qorxurdunuz ki, bu qız özünə nəsə eləyər də, mən belə boş yoxsa niyə izləyəsən ki, 20 yaşında qızı? Yox, babam elə idi. O həmişə uşaqların... Sus deyilim, Ruhəngiz, sus. İçəri girən kimi deyirdi Ruhəngiz anı, Nüşabə anı, Ülkər anı, Aynur anı. Hamısını bir-bir soruşurdu. Aha, aha. Maraqlı idi də atası üçün. Aha. Yenə dedim, papa gələr, bizdən səhə soruşar mənlə. Tez gəl. Dedim, amma bir saada gəlirəm. Getdi və gəlmədi. Bu çıxdı, getdi, gəlmədi. O böyük nəvəmlə... Böyük qızımın qızı ilə, Nailə ilə gedir svetoforadan.
deyər ki orada, qayıt geri mama səni axtarar. O svetoforu bilmirəm də, o tərəfə keçib keçməyib, Elmira gildərəbə. Sonra gəldim, saat 3 idi, 4-də işləyirdi, gördüm kəminə gəlmədi. Yoldaşım gəldi, dedi kəminə anı, dedim ki, dedi, bir saat gəlirəm, gəlib çıxmayıb elə. Dedi, necə yana gəlib çıxmayıb, bir saat deyib gəlməyib, çox dəqiq idi işində. Dedi ki, dur gedək, haradadır, dedim, nə bilim, hara gedib. Bilmirəm axı hara getdiyin, dedi, sinif yoldaşım ilə gedirəm. Qalxdım bunlara, dedim ki, kəminə hara gedib, kəminə hanı. Dedi ki, biz bilmirik. Dedim, nətər bilmirik. Gecə saat belədən sözdə olur. İndi də kəminə gedib, onun yerini bilmirsən sən. Dedi, hə, bilirəm, bilirəm. Ancaq ki, polisə zada demirəm. Aha! Gedib, bilirəm, amma polisə demirəm. Polisə, bizim adımızı polisə vermirəm. Aha! Dedim, onda ünvanı de. Dedi ki, ged 23 nömrəli evdə 9 mərtəbədə. Adı Elmiradır. Bana yeri ilə deyirəm, bana dəqiqliyi ilə. Məndə yalan şey yoxdur. Mən saçım bezə-bezə ağarmayıb. Getdin ora? Yoldaşımla ikimiz getdik ora. Getdik ora, Elmira xanım bizi qarşıladı. Çıxdıq Elmira ilə danışdıq, söhbət elədik. Dedim, mən qızım bura gəlmişdi, dedi hə. Dedim, bəs nəcə oldu kəminə? Dedi, nə bilim nəcə oldu? Dedim, bilərdin də, bəs danışmışsan, baxmışsan, karta baxmışsan, falan baxmışsan, nə eləmişsən, bilərsən. Bir yandan yoldaşı gəldi, dedi ki, sən bura niyə gəlmirsən ki? Get quzu harda axtarsan axtar. Dedim, mənə ünvanı bura veriblər. Ona görə də mən bu ünvana gəlmişəm. Başqa yerə gəlməmişəm. Hə, sonra biz oradan çıxdıq. Ta elə də çıxdıq gəldi. Gəldi gəbə. Ay Allah, hara gedək? Kimə deyək? Qrup yoldaşına, sinif yoldaşına, hamısını. Bütün kənd evlərini gəzdim. Bütün hamısını gəzdim. Neysə, gəzdin. Gəzdim, 3 gün gəzdim, gecə gündüz. Geri qayıdıb demədin ki, ay Zəhra, mən getdim qızımı həmən o 23 nömrəli evdə görmədim. Mənim qızım hanı? Hə. Gəldi, dedi. Hə? Həbə mən Elmira tanıyırdım. Mən Elmira tanıyırdım. Bilmirəm. Mikrofonu, mikrofon. Mən Elmira tanıyırdım. Ay qız, siz mənə dediniz ki, bad Zöhrə ilə sən. Elmira xanımı tanıyırdım. Hə, bilmirəm. Siz mənə ünvanı verdiniz. Mən Elmira tanıyırdım. Elə istəyirəm, qoşulsun ki, o şəxsə məni görürsə, görüntülü də öyrəndə. Siz nə söz yaşamışsınız? Mənə, kim? Ay qız, ay qız, mən. Aydın məsələdir. Qətiyyən özünə xəyalın getməsin. Əlbəttə, sən mən tanıyırsan. Qətiyyən. Təhqirə keçməyin burada. Yox. Deyən o. Özünə xəyalın getməsin. Gəldi ev, 3 gün axtardıq hər yeri. Aha. Axtardıq, əladımız hər yerdən kəsildi. Daha dedim bu qrup yoldaşı. Hamısını soruyor. Bunlardan yerə qoruşdum. Bir dəqiqə, bir dəqiqə. Xanım, xanım bir dənə söz dedi, mənim o tutdu o söz. Dedi ki, siz həyat yoldaşınız Əli Simanı o Raminin qapısında işlətməyə aparırdınız. Bağlardan çiyələyi, nə bilim, almanı yığıb oğlan evinə göndərirdiniz. Yox, valla, valla xoşqədəm xanım. O kəminən özünün zanıysın, gör nəyə. Elə bilirəm ki, o mən əzizimdir də, söz yox. Onun zanıysın, mən elə şeyləri bilmirəm. Ancaq mən yoldaşım, o Piriyev özü Şirvanda işləyirdi. Mən yoldaşım da Şirvanda işləyib. Bir dəqiqə. Şirvanda işləyib. Bir dəqiqə. Onlar çağırıb ki, evimizə işıq çək. O işıq çəkməli idi, sənəti o idi. O niyə qondarırsan? Siz dəfələrlə... Hamıya, hamıya. Siz yaxşı, aydındır, aydındır bunu bax. Siz dəfələrlə Zəhra xanımın qapısına gedib kəminədən əl çəkdiyimisiniz? Dəfələrlə. Niyə əl çəkmədiniz? Mikrofonum, mikrofonum. Elə bir söhbət olmayıb, baxın. Axı, incicə dedi ki, mənim həyat yoldaşım sənlə üz-üzə gəldi ki, əl çək qızımla, tələbədə mənim balam. O, hələ bir desin ki, mən o vaxtlar, mən qapıdan çölə çıxırdım mı, tənzə xala? Mən hansı vəziyyətdə gəlmişdim? Gündür çıxmurdum, gündür çıxmurdum, düzdür. Necə? Anası mənə dedi ki, anası. Anası mənə dedi. Gündüz çölə çıxmırdı, gecə çıxmırdı. Uşağı qoyub çığıra-çığıra, saat 5-di. Çığıra-çığıra qoyub, çıxıb gedib. Bilmirəm, ara gedib. Bilmirəm. Siz Allahdan qorxmursunuz, heç bir danışığınızın əsasız bir şeylə danışırsınız. Yox. Yox, Allah eləməsin, heç mənə gecə yoxdur. Saat 5-dən. Xoşqədəm xanım, mənim 5 qızım var. Kəmini ilə bir yerdə. Yox, çox maraqlıdır, çox maraqlıdır. Sizə bu kişi deyib ki, qızımdan əl çək. Görürsən ki, problemli ailədir. Dəfələrlə özünə intihar etməyə cəhd edib sizin dediklərinizə inansaq. Oğlan üçün dəli divani olmuşdu. Artıq təhlükə var idi burada. Zəhrə xanım, maraq nə idi ki, o qızı açıb qapını buraxırdınız içəri? Deyimində,
İcazə verirsiniz, mən deyim ki, onların bizə gəlib getməyinin səbəbi nə idi? Nə idi? Sizdən asılı idim ona görə. Mikrofonu yaxın tutun. Sizdən asılı idim ona görə. Yox, yəni indi mən yenə deyirəm, təhqir, böhtan. Görürsünüz ki, mən səbirlə qulaq asıram. Əxlaqdan kənar söz olmaz. Məsələn, mənə ehtiyac yoxdur o sözü demək. Yox, mən məcburam da deyəm, çünki onlar bizi düşmən seçiblər. Biz onları düşmən seçməmişik. Yox, deyin görüm ki, bax nə niyə qıza qoyurdunuz qapınıza? Qoy bir dəfə söz deyim. Səlami ilə Tənzilə xala Səlami ilə pul verirdi. Mənim bacım da ondan Səlami ilə pul götürürdü. Ona görə bizə gedgəliş vardı. Özü mənim adımı çəkib burada. Ay canım, sənə qurban olum. Bu qadının pulu heç vaxt olmayıb da, ay Zəhra xanım, araşdırmışıq. Dəqiq, sübut var. Xoşqədəm xanım, bu qardaşı oğlu qız götürdü qaçdı. Bir də dayısının qızın. Götürdü qaçdı. Aylarla axtardılar, o qızı tapmadılar. Gizlətdilər bunlar. Qardaşının qızın. Bunlar gizlətdilər onu. Dayısı gil, Moskvadan töküldülər, gəldilər. Gəldilər, dedilər ki, bu qız hanıdır? Bir dəqiqə, gəlin, mən artıq, yəni belə deyək, itirirəm. Bəli, bu deyəsən Çinarədən də pis bir axtarış. Bir dəqiqə, bir dəqiqə. Sənə xoşdur ki, bir saniyə. Burada gəlib, artıq əsəsində. Zəhra xanım, icazə verirsiniz. Xanım, deməli dayısının qızını qaçırıblar və gizlədiblər. Qardaşın oğlu üçün. Qardaşın oğlu və gizlədiblər. Gizlədiblər. Üç aydan sonra ata-ana Moskvadan töküldü, gəldi ki, qız yoxdur. Nəsə, çox uzun söhbətdən sonra hərə bir yandan tökülüşdü, qızı tapdılar. Bunlar gizlədib. Bunlar gizlədiblər. İndi ona görə deyirsən ki, bunlar kəminəni də gizlədib, hə? Mən demirəm gizlədiblər. Yəni ki, yox, siz dünənləri dediniz ki, bilirlər yerini. Bu bilir ancaq. Bilirlər o hara getdiyin. İzin də bilir. İzin bilir. İzin bilir. Bu bilirsiniz nəyə bənzədi? O rəqs müəllimi var idi. Az yaşlı məktəb. Orucun o məktəblini götürüb gizlətməsi, polisə yalan ifadə verməsi və sonra da sən axtarıramın onu aşkarlayıb üzə çıxarması. Bu da eyni hadisədir də. Siz baxın, baxın Zəhra xanım, siz burada artıq bir çox şey ortaya qoymuş oldunuz. Bəli, mən deyirəm ki... Bir dəqiqə, bir dəqiqə. Zəhra xanım, o qadın elə söz demədi. Mən dedim ki, siz deyirsiniz ki, bizdə bir müəllim var idi, az yaşlı qızı qaçırmışdı, yalan ifadə vermişdi. Siz də qardaşınızın oğluna qızı qaçırıb, 3 ay gizlədib, 3 aydan sonra axtarış nəticəsində ortaya çıxıbdı. Bu da oydu. Xoşqədəm mən, qoy deyə-deyə gəlir. O xoşqədəm, toy eləyiblər bunlar. Toyda gəldi, badum mənə dedi ki, Zöhrə. Dedi ki, tənzi, mənə üçün 100 dollar pul tap da, qonşuyuq da. Pul tap ki, toya gedək. Dedim, valla Zöhrə, mən olsa verərəm. Mən yoxumdur pulum. Dedi, bəsin, ağarım, bəsin, indi oraya xunçaza da aparmaq lazımdır, eləmək lazımdır. Qardaşım balasıdır, atası da ölüb. Atası da yoxdur. Bacana deyək ki, gələcək də, birinci gün gələcək bura, fikirlərini deyəcək də. Atası da ölüb o uşağın, yoxdur, onda ona toy eləyirlər. Aydın xanım, sizin pulunuzun olmadığı bəllidir. O deyir ki, faizlə pul götürür. Bu dəqiqədə, Zəhra xanım, siz deyirsiniz belə, amma Tənzilə xanımın bütün qonşuları zəng eləyir. Bu dəqiqə telefonlar dağılır. Bütün qonşular zəng eləyir, bu ailə haqqında hamı yüksək fikirdədir. Ləkəli söz deyirəm ki, o deyir bizə. Yox, siz burada çox şey dediniz o ailə. Dediniz qızın evdə oğlanla görüşdürüldü. Dediniz də. Hamı bildiyi şeydir. Amma indi o sübut olunmasa nə olacaq? O sonra dediniz ki, Zəhra xanım, Zəhra xanım, Zəhra xanım, bir dəqiqə, Zəhra xanım, bir dəqiqə. Bir dəqiqə. Bir saniyə, Zəhra xanım, Zəhra xanım, mənə bir şey deyin, Zəhra xanım, niyə digər qonşuların qapısına getmir kəminə, amma sizin qapınıza gəlir? Biz əvvəldən köhnə məhəllədə də qonşuyduq. Əla, çox gözəl, yaxşı, kəminə, belə deyək, nakam bir sevginin qurbanıydı, nə məsləhət verdiniz ona? O məni heç nə demirdi axı, niyə? Oğlanla bağlı heç nə demədi. Anası daha yaxşı bilir. Bəs gələndə nə danışırdınız? Ana qızının bütün sizin bacılar daha yaxşı bilir. Əgər bilirəmsə,
Bilirəm biz sə. Niye bilməliyik Kənzə xala? Mənə qanım. Mənim qızımı bilmirəm sən. Allah sənə bilməli. Şəhriyar xanım itmədən 3 gün öncə sizin qapınıza gəlibdi. Nə danışdınız? Nahaq söz danışdıq o bir saniyə xahiş edirəm. Nə danışdın? Zəhra xanım nə danışdınız? Danışma. Haqqı söz danışma. Zəhra xanım nə danışdınız? Çinarə sağdır. Bir kişi tərəfindən saxlanılır. Yaşlı kişidir. Və bağlı qapılar arxasında saxlanılır. Olduğu yer qaraj kimi köhnə bir yer. O şəxs kamera önündə nələr etiraf edəcək? Mən peşmanım uşaqlarım üçün. Arzunun aldığı dəhşətli xəbər doğrudumu? Sən məni indi apara bilməzsin. Onun görə məndə sud olacaq. Az sonra sən axtarıram da. Zəhra xanım, harada işləyirsiniz? Mikrofonu zəhmət olmasa, yəni deməyə də bilərsiniz. Şirkətdə işləyirəm. Şirkətdə işləyirsiniz. Yəni indi o qonşuluqda yoxsuz da? Yox, yox, yox. 2003-cü ildə biz o evi satıb getmişik sentyabr ayında. Bacınız da şirkətdə işləyir? Yox. O evdədir. Gələcəkdə amma o dedi ki, bəli, çox faktlarım var. Bu gün o gəlməli idi, mən gəldim. Mən gəldim. Şahla xanıma inanmadım. Zəhra xanıma. Zəhra xanıma inanmadım. Ola bilər, nəyəsə. Qətiyyən inanmadım ona. Nəyə? Mən həmişə sözümü açıq deyirəm. Təbii ki, sizə hörmətimiz var. Hər bir fikrinizə də hörmətimiz var. Ruhəngiz xanıma inanıram, amma Ruhəngiz xanım həddindən artıq necə deyim? Emosionaldır. Emosionaldır. Özü də ki, bax o emosionaldır. Yox, məsələ onda deyil. Yox, mən ayrı məsələ dedim. İnanıram deyəndə nə mənada? İnanıram bacısı itib. Ona inanıram. İki yanır. Amma iki yanır o demək deyil ki, o deməlidir ki, bacıma dedim ki, flankəsi pasta ayağının altına dön. O ayrı. Yəni ailədə ola bilər bunlar misal üçün istəmir. Şiddət olmaz heç kimə. Yox, bunlar istəmirlər bacısı ondan ailə qorxur. Amma o xanıma mən tamamilə inanmıram. Bax o ayrı. Bax görürsüz, o nəyə görə gəldi bura mən bilmirəm nəyə görə gəlib. Bir ikincisi də ki, bu xanımların, Ruhəngiz xanımın anasının o xanımdan şübhələnməyə haqqı var. Var haqqı, bəli. Nəyə görə əgər bir adam ki, sizdən yaxşı münasibətdə deyil və qızını sizin evə qoymur, o qız siz niyə saxlayırsınız evinizdə? Niyə çağırırsınız evinizdə? Axı o dedi ki, bizim münasibətimiz yox idi. Biz deyir, bir dəqiqə, deyirdi ki, biz gedib deyirdi ki, bizim qız, bizim gəlməsin sizin evə. Elə deyirdiniz, Ruhəngiz xanım. Yox, düz başa düşmədiniz. Ay xanım, deyirdiniz elə. Həmişə bizdə münasibət olur. Yox, düz başa düşməmsiniz, Şəfqə xanım siz. Dəfələrlə gedib demişsiniz, gəlməsin evə. Niyə qoyurdunuz evə? Əgərləri mənim uşağım bir evə getməli olsa, o ev çağırsa onu ki, gəl evə, mən də razı deyiləmsə o evə gitsin. Mən o adamla, necə yəni, mənim uşağım deyə bu, sənin evə zorla niyə gəlməlidir ki? Necə, mənim qızım istəmədiyim yerə gedə bilər. İstəmədiyi yerə gedirsə, deməli orada nəsə cəlb eləyir onu. Yox, istəmədiyim yerə niyə gedə bilər? Onu orada cəlb eləyən nəsə var. Nədir cəlb eləyən? Yox, indi mən sizə bir söz verdim, Şəfqə xanım. Maraqlıdır o. Ana sözü eşitmir, bacı sözü eşitmir, sizin yanınıza gedir. Sizin bizə münasibətiniz olmayıb, bizlə münasibətiniz olmayıb, gəlişiniz olmayıb. Ruhəngiz xanım dedi ki, bu məsələyə qədər münasibətlərimiz çox yaxşı idi. Verilişin əvvəlində deyildi bu söz. Sən dünən başqa danışırdın, sən başqa bu gün başqa. Yaxşı münasibət, salam melek, mənə hamıram. Sadəcə salam melek vardı, evə get gəl yox idi. Mən gedməmişəm bunlara heç vaxt. Bir dəqiqə, mən xahiş edirəm, birə kimi evin qızının sizin evdə nə işi var? Birə qədər olmayıb. Saat birə kimi. O deyə bilər, laf sabaha qədər. Axı, elə bir şey olmayıb. Olmayan səmin bir saniyə, bir saniyə. Yox, gəlin belə bir şey danışaq da. Əgər olub, amma saat 1-ə qədər qızın harada olduğunu bilməyən valideyni bəs niyə qınamırıq? Biz bilirik. Bəs niyə gedib gətirmirdiniz? Niyə gətirmirdi? O qədər söhbətlərimiz onun üstündə olub elə. Bəs verilişin əvvəlində dediniz münasibətlərimiz qaydasında. Bu söhbətə qədər. Qaydası yaxşıdır. Bizim ağlımıza gəlməz. Mən nəyə edə bilərəm? O xanıma mən deyə bilirim. Mənim bacım vəfalı qız olub. Nə çar olub bu iki? Mənə padezə nəsə deyir, mən ağır söz demişəm. Mən elə qabiliyyətim. Mən qızım o, əgər biz pis adam uyuduqsa, bizə niyə gedib gəlirdiniz? Niyə gedib gəlirdiniz? Əgər pis adam uyuduqsa... Qonşuyduq da, düşəndə gələndə yoxlaşdaşırdıq. Ay qız, sən deyirsin ki... Mən sənə kimi qonşuları elə topa tüfəncə tutmayacam ki.
Başa düşmədin, sən danışığın bilmirsən nə deyirsən. Hə, sən bilirsən. Əgər mənim qonşum, mənim ürəyimcə deyirsə, ha, mən onlara niyə gedib gəlirəm? Xanım, sizdən bir də xahişim var. Buyur. Bu söhbət uzanacaq. Bir qadın kimi məni başa düşün, bax üzümə baxın, oxuyun. Bu qadını burdan mən görmək istəmirəm. Buyur. Çıxsın. Niyə ki? Zöhrə gələnə qədər, kəmlənin yerini deyənə qədər mən bu qadını istəmirəm burada. İstəmirəm. Bu dəqiqə tərk eləsin buranı. Bu dəqiqə sən onu tərk elə, salonu tərk elə. Layihənin rəhbəri ilə nə işim var mənim? Sən mənim işimə görə danışırsan, bu dəqiqə burdan çıxacaqsan sən. Tələb eləyirəm. Sakin. Kəmlənin yerini deyənə qədər. Gəlməsin. Bir saniyə, Ruhəngiz xanım, sakitləşin. Mən başa düşürəm, emosionalsınız, bacınızı itirmişsiniz. Amma siz burada mənə şərt qoya bilməzsiniz ki, bu studiyaya kim otursun, kim oturmasın. Yox, Allah eləməsin. O qadın bura gələcək də, oturacaq da, bacısı da gələcək. Necə ki, siz gəlmişsiniz. Siz gəlib burada danışacaqsınız, o qadın gəlib özü-özünü müdafiə etməyəcək. Siz dəvət eləmədi, adın çəkmisən, adam da bəziləri kimi qaçmayıbdı ki. Nazirə kimi qaçmadı ki, əlzaminin yoxa çıxmasında adı hallandırılan Ömər kimi qaçmadı ki, gəldi ki, mən gəlmişəm bura, mənim adımı çəkmisən, mən bu hadisəni danışıram. Gəlibdir, orada da oturacaq bir dəqiqə. Xahiş edirəm, sakitlik yaransın. Yəni ki, bir hüquqşünas kimi, əgər o xanım tez-tez o evə gedirdisə, bütün o narazılıqlar, döymək yox, başqa məsələlər aralarında nə olubsa, bu xanım yaxşı bilir. Özü də o xanımı, itən o xanımın bacısı bir çox sirlərin üstünü açacaq. Zəhrə xanım bugün heç nə danışmır, deyir bacım gələcək. Və şok etirafları var. Şok etirafları var, Ruhəngiz. Zöhrə xanımın şok etirafları var. Yəni sən bütün danışdıqlarını... Durmasın burada. Başlasan düşdə heç bilmirəm. Yəqin cavablandırdı yoxsa yox. Sizin vasitənizlə fərq etmir bu qadın yaxud da ki, yaxud da nə bilim. Kəminə sizin vasitənizlə hər hansı bir şəxslə əlaqə saxlayır. Məsələn deyə bilər ki, telefonumu əlimdən alıblar. Sizin telefondan kiminləsə danışır. O vaxt telefon yoxdur amma ev telefonu var idi. Yox, 2001-ci ildə 90-lardan telefon var. Lap ev telefonu ilə olsun. Yox, yox olmuyor. Ümumiyyətlə telefon olmayıb. Yox, belə kötürəndə intiqam məlim. Bu ailədə, tutaq ki, Ruhəngiz xanım gəlib ailəsində, bunlar daha baskıcı ailə olub. Bəli, mühafizəkar. Daha da qanunla gedən, namus, yəni belə-belə şeylərdə hiss olunur ki, bunlar biraz fərqli yanaşıblar. Sadəcə ola bilər ki, Kəminə özünü xanım gildə rahat hiss eləsin, rəfiqəsi gildə rahat hiss eləsin. Ona görə həmişə ora qaçırdı. Və ona görə də evdə problemlər çıxıb ki, ora getmə, bura getmə. Bunun üstündə evdə söz-söhbət də olacaq. O yeniyetmə idi. Söhbət üstündən 15 ildən çox vaxt keçib. Mən düşünürəm ki, o ailənin, Kəminənin o evə getməsində başlıca maniyə yaradan faktor, sən ora getmə, birdən belə göstərək. Bir dəqiqə, bir dəqiqə, xayiş edirəm. Sənə təsir göstərə bilərlər. Tənzirə xanım. Səni yoldan çıxara bilərlər, nəsə söz deyə bilərlər. Ola bilər bu istiqamətdə olsun. Zəhra. Çünki o dediklərinə də baxsınız, daha çox ona xanım, olubuluyor. Zəhra xanım, Kəminə həyatdadır mı? Mikrofona zəhmət olmasın. Anası bilir ki, qızı hansı formada itkin düşüb, niyə görə itib? Mən demirəm, o harada olduğunu bilir. Bilir ki, qızı necə itib? Hara gedib, özü yaxşı bilir. Zənglər dayanmır, Kəminə ilə bağlı zənglər dayanmır. Sizə sual verirəm, hər iki tərəfə sual verirəm. Bilmir, sən qızın nə etib, açıqlama verirsən. Niyə ki, hamı efir arxasından bilirsən qızın hardadır? Hardadır? Niyə ki, görürsən adamın adını çəkdiniz ki, kimlərlə görüşüb? Hardadır? Öz uşağı kimlərlə görüşməlidir? Zəhrə xanım, hardadır? Bilə bilə ki, bugün onun qızı görüşdədir. Zəhrə xanım. Elə şey ola bilər. Elə şey ola bilər. Ay qız, elə kürüa baxa bilir. Sevirlər daha bir-birəri. Ay qız. Sonra da xala qoymayıb, iş bitir. Bir dəqiqə, mən bir sual verim. Zəhrə xanım, hardadır? Deyirsən ki, ha? Özü yaxşı bilir. Yox, özü yaxşı bilir demir mənə. Sirri de, mən gedim. Sizin əlinizdən. Döyüldüyünə görə. Döyüldüyünə, işkəncələr gördüyünə görə sənin əlindən qaçıb. Onu nə qədər döyürdünüz siz? Nə qədər döyürdünüz? Ay qız, yalan danışma. Yalan danışma. Lütfən. Yalan danışma. Lütfən. Zəhra xanım, siz hardan bilirsiniz ki, anası onun harda olduğunu bilir? Niyə?
Ben niye göre bize o çıxırdı? Yok, yok, hardan bilirsin de bu aileyle maraqlandırdı. Hardan bilirsiniz ki ana xəbərdardır işte. Deməli siz de xəbərdarsınız ki onun xəbərdar olduğunu bilirsiniz. Pasiyan. Hardan bilirsiniz? Hardan. Heç bir əsas olmayan sözdür bu, əsas olmayan. Belə də çıxır ki oğlan imkanlı olub. Əgər doğrudan bunlar imkana bağlı olsaydılar, deyirdi ged onu istə də. Bacı ona karşı da çıxıb da. Bacı ona karşı çıxıb ve zeng var. Bir nəfərin zengi var. Xayiş edirəm. Falçı Elmira xanım xəttə qoşulmaq istəyir. Bir dəqiqə. Lütfən. Lütfən, rica edirəm. Kəminə lazımdır. Nə istəyirsən deyə bilərsən. Kəminəni ver, nə istəyirsən deyə. Ne istiyorsan oyunum kızanı Ruhengiz Hanım, Ruhengiz Hanım. Bir dəqiqə, xayiş edirəm. Falçı Elmira xanım, hansı ki sonuncu dəfə onun evindən yoxa çıxıbdı. Xəttə qoşulmalısıdır. Çox gözəl, xəttə qoşun. Amma mən onu efirdə də gözləyirəm. Deməli, bizim öncə deyim ki, nömrə bir doktorumuz, mənim qardaşım, ürəyim Cahit Şabbazov buradadır. Gəlsin. Gəlsin Cahit Şahbazov. Bu nə gizəllik. Bu nə yakışıklılık. Allah'ım zövqlə giyinir də. Ölürəm də. Ölürəm mən bu qardaşım üçün. Necəsiniz? Mikrofonu. Bayanları Instagram'daki şəklinizə baxdım. Paltarınızı çox bəyəndim. Siz gözəllik verirsiniz əslində ona. Çox Koko Baku. Bugün Koko Baku göndərim mənim üçün bu paltarları. Təşəkkür edirəm. Necəsiniz? Yaxşıyam. Bayramdan sonra hiç... Ona yolda gələrkən üzülürdüm ki, yəni sizinlə görüşürük, saçınız necədir, arıqlanmışsınız. Bunları danışacaq vaxtımız yoxdur. Arıqlamışam, Şəfa xanımı alqışlayın. Nömrə bir dietoloqumu. Onu düşünürəm ki, ağlımda biz görüşürük. Yəni bayramdan sonra fırsat olmadı. Hiç görüşmədik. Hər dəfə görüşəndə işdən danışırsınız. O xəstədən, bu şeydən, yəni vaxtımız yetmir. Ona gələrkən üzülürdüm ki, heç bir şeyə vaxtımız yetmir. Heç bir şeyə zamanımız yoxdur. Üzülürəm, ora çataq, bunu edək, onu edək. Həyat döngüsünün içində heç bir şeyə vaxtımız qalmır. Heç bir şeyə, bu dəqiqə də vaxtınız olmayacaq. Gedir, əməliyyatlar başlayır, amma bu qədər insana baxın. Kim gəlib Cahit Şabbazov üçün? Əl qaldırın. Aman Allah! Bütün studiya Cahit Şabbazovu gözləyir. Ay Allah, yəni bu qədər insanları, yaşlıları gözü yolda bıraxmaq olmaz. Bunların tamamını, baxın, buradakilərin tamamını söz verirəm ki, alırıq. Və aprel ayı bitmədən əmliyyat edirik. Baxın, aprel aksiyası. Ay, can, can sənə qurbanım. Gələ bilmirik yanına, çünki görürsünüz ki, pilləkənlər də doludur. Edəcəyik. Əslində qalsa deyirəm ki, mənim... Aprel ayı üçün çox gözəl bir kampaniya düşünmüşdük biz. Çox xayiş edirəm. Buna adları təkər-təkər yazılsın. Və bugün mənə axşam bunları göndərim. Bir-bir çağırıb edəcəm. Deyirəm ki, bu yaşımda bu qədər sevgiyə... İnam. Önəmli, sevgi yox, sevgidən çox inam. Əgər bir insana, bir doktora bu qədər inam və etibar varsa, doğuş demiş, keçmiş olsun. Keçmiş olsun. Yəni, gerçəkdən də mən şəxsən gəlib hər dəfə yadımdadır ki, sən axtaramın başında qara bulutlar əsəndə mən gəldim, deməli, ilk Xəzərdə başlama elanı gedəndə gəldim, gördüm ki, ilahi, Xəzərin qarşısında yüzlərlə insan var. İl yarımdan sonra ilk dəfə tamaşaçılarla görüşürdüm mən. Məni yaş boğdu, hətta görüntülər var, belə oturdum pilləkənlərdə, başladım ağlamağa. Dedim ki, bu qədər inam və etibarınızı qazanmışamsa, mənə daha bundan sonra ölüm olsa belə heç nəyi düşünmürəm. Və bugün siz inanıb bu studiyaya gəlirsinizsə, əgər siz inanıb bizlərə gəlirsinizsə, nə xoşbəxtik biz. Vallahi, mən onu deyəcəkdim ki, bu yaşımda bu sevgini haqq etmək, yəni onları qazanıb və doğrultmaq mənim borcumdur. Buradan tək insan əmliyyat olmamış çıxsın istəmirəm. Mən də burada bir oynamaq istərdim, çünki siz sevinəcəksiniz, mən də sevinəcəm. Sizlər sağlamlığınıza qovuşacaqsınız, mən də sevinəcəm. Və dünən də bir əməliyyatımız elədi Cahit Şabbazov. Əyləşin də, mən sizi niyə qoymuram ki, oturasınız? Bir oturun da.
Deməli, dünəndə bir ana gəlməyibdi bura. Gözündə iltihab vardı. Gəlsin bura, gəlsin, gəlsin, gəlsin bura. Gözündə iltihab var idi. Gəldi, xoş qədəm xanım, nə eyniyim? Anında göndərdik. Əməliyyatı dolunubdu. Baxacaq sujetə. Belə xoş gəlmisən. Ay! İki günə də bu qədər. Əl də güngüldü də. Bizim həkimin əli qızıl və brilyantdan ibarətdir. Baxın gözə. Köhnə görüntüləri də var idi da Şahin, onu da istəyirəm. Amma indi reklamlara ayrılaq. Gəlin. Çinarə sağdır. Bir kişi tərəfindən saxlanılır. Yaşlı kişidir. Və bağlı qapılar arxasında saxlanılır. Olduğu yer qaraş kimi köhnə bir yer. O şəxs kamera önündə nələri itiraf edəcək? Mən peşmanım uşaqlarım üçün. Arzunun aldığı dəhşətli xəbər doğrudumu? Sən məni indi apara bilməzsən. Onun görə məndə su dolacaqdır. Ailəsinin onu bağışlaması üçün sən axtarır ama müraciət etdi. İndi arzum ancaq vətənim var. Çəkiliş qrupu həmin qapıya getdi. Qardaşımı mən niyə saxlamalıyam? Yoldaşı o qəbul eləsin. Və hər kəsi dəhşətə gətirəcək o görüntülər. Balalarının atasıdır. Gəlsin otursun evində. Bazar ertəsi saat 15:25-də sən axtarıram da. Anam, necə keçdi əməliyyat? Arzu, bir dəqiqə oturacam yerində. Dövlət, oturarız sən burada. Dövlət, burada da otura bilərsin. Necə oldu? Necə əməliyyat elədi mənim nömrə bir doktorum? O əməliyyat xahiş edirəm gəlsin də, əməliyyatı necə oldu? Çox möhtəşəm. Allahım, bütün ana... Zər xanım ananı müayinə etdik. Biz dakrocistit dediyimiz bir halda əslində kəskin iltihablı bir vəziyyətdir. Göz yaşı kisəsinin tamamən irindən dolmasıdır. Bu təhlükəli bir vəziyyətdir. Çünki gözlə beyni ayıran incə bir zar var. O beynin arxasından doğru sızsa, ümumiyyətlə canlı və bədəni üçün çox təhlükəli bir hal yarana bilər. Biz dakrocistit əməliyyatı edəcəyik. Gözlə burnunu birləşdirən bir kanal əmələ gətirib, burnun içində bir silikon boru buraxacaq. O boru 6-7 aydan 1 ilə qədər bu gözün içində ya da burundan gözü birləşdirən şəkildə qalacaq. Daha sonra onu biz xaric edəcəyik. Həm bu irin vəziyyətindən qurtaracaq anamızı, həm də gözün sulanma və yaşarmasını bərpa edəcəyik. İnanıram ki, hər şey yaxşı olacaq. Hər birini onsuz da hamı bilir tamaşaçılar. Birinci dəfədir. Tam təmənnasız. Hər ay bizim aksiyalarımız var. Düzdür, bu aksiyaya aid deyil. Bunu elə mən Cahit bəyə zəng eləyən kimi dedi gəlsin. Gəlsin, bunu tamaşaçılar da eşitdi. Çox təşəkkür edirəm sizə Cahit bəy. Siz inanılmaz bir insansınız. İnanılmaz dostsuz. Həyat yoldaşısız, qardaşsız, oğulsuz. Rəbbim sizi qorusun. Sadəcə onu deyirəm. Allah sağ olsun. Balamdır, öz oğlumdur. Onun mən mehribanlığını, onun mən çox gözəl insandır. Başda sizin rəhbərliyinizdir. Ürəkdir də, görürsünüz necə qardaşım var mənim. Ay Allah, mənim necə yaxşı qardaşım var. Qurban olaram ona. Bir dənə sözümü yerə salmır. Bu qədər insanı pulsuz, parasız, hamı istəyir ki də evinə çörək pulu aparsın, pul qazansın. Amma heç vaxt onu düşünmədən, təmənnasız, baxın, elə burada haradasa bir 30 nəfər əməliyyat olunacaqdır. Hələ nə qədəri var, bizə zənglər gəlibdir. Onları da may kampaniyası eləyərik, hə? Cahit bəy. Mütləq hamısını edəcəyik. Burada oturan heç bir xəstə əməliyyat olmamış qalmayacaq və getməyəcək. Bayaq biz reklam arasında bunu müzakirə etdi. Dedim, bu böyük bir yükdür. Buradan məndən ümitsiz ya da məndən qırılaraq edən heç kim olmasın. Tək-tək. Efirdən sonra da yaxınlaşırsınız. Düz onsuz da çoxunuzun qeydiyyatı var. Amma ola bilər ki, yeni gələn var sizin içərinizdə ki, biz o qeydiyyatı almamışıq. Kağız verməyəm. Çünki kağızla gedəcəksiniz. O kağızları da sizə verəyək. Cahit bəy, otur da biraz otur da. Bəhsində Cahit bəy, mən arıqlamışam. Çox. Bilirsiniz kim arıqladı? Nömrə 1. Nömrə 1, inanın mənə, mən 3 litr hər gün su içirdim. Şəfa xanım mənə dedi ki, ay qız, nə inirsən sən? Ölçdü ki, mən deməli 1 litr 800 qram su içməliymişəm. Və bir həftəyə
62 kilo 400 gram idim. İndi 55 kilo nə bilim neçə gram? 500 hə? Hələ bir dənə xanımı gördüm, şok oldum. Gəlsin o xanım bura, şahin şəkili verin. Öncə şəkili ver. Dəhşəti. Medeira Hospitalı alqışlayın burada. Baxın, bu həmən xanımdır. Bu da indi... Elə bil ki, dəhşət də, valla. Mən... Oxşamır. Ay, arıq, bir dənə mikrofonu ver. Dövlət, dövlət, sən işə götürmüşəm. Dövlət artıq burada olacaqdır. Xoşqədəm xanım, sizi də izləyirəm verilişinizi. Siz də çox gözəl arıqlamışsınız, çox gözəlsiniz. Fransuzinka. Şafa xanıma da böyük minnətdarlığımı bildirirəm. Mən 3 ay ərzində 16 kiloya yaxın arıqladım. Şafa xanım mənim tələbəmdir. İngilisini öyrənməyə gəlirdi yanıma. Mən ona müraciət elədim ki, Şafa xanım, mən arıqlaya bilərəm heç olmasa 5 kilo. Fəridə müəllimə, heç siz fikir eləməyin. Arıqlayacaqsınız, 3 aya bu qədər. Bravo. 16 kilo. Buyurun. Şəfa xanım, mən İngilis dilini öyrəndim mi? Əsas odur, İngilis dilini öyrəndim. Şəfa xanım hər tərəfli, savadlı, qabiliyyətli insandır. Mikrofon var yanınıza. Burada bir dənə də xanım var, ona mən söz vermişəm. Şəfa xanım. Şəfa xanım. Neçə kilosan? Şəfa xanım. Evladım olmadı, belə oldum da ona görə. Evladı olmayıb, ona görə də kökəlib 146 kilodur. Arıqlada bilərsiniz. Neçə aya? 6 aya. 6 aya? 6, 146. Mənim ürəyim partlayar ki. 6 aya biz onu tam sağlam şəkildə və bu yaxınlarda mən bir xəstəm də var idi. O hətta 9 il hamilə qala bilmirdi və bu dünənlər yuxstrağı günü, hətta o dəfə də verilişdə Xoşqədəm xanıma dedi, hamilə qalıb və mənə zəng gəldi səhər saat 8-də ki, Şav xan, mən 8 il bütün həkimlərdən gəldim, artıq ümidimi kəsmişdim, 47 yaşı var xanımın. Şəfa xanım, siz mükəmməlsiniz. Mən özümdə gördüm bunu. Cahit bəy də bilir, çünki biz ailəvi dostluq, yaxınıq. Yəni, ümumi bir çox şey. Birdən baxıb Cahit bəyin istoriyasına görəndə nəsə yerdirəm, mən də istəyirəm. Hər şey dietikdir. Çox gözəl də bir kitabı var, bilirsiniz. Dietik bir kitab öz yazıbdır Cahit bəy, mükəmməldir. Yəni, mən son 2 kilo çəkini verə bilmirdim. Məhz Şəfa xanıma görə. Bir də bayramda da oldum, 3 kilo da artdı. Neçə kilo kökəldim, mən sizə görə o çəkini verdim. Siz minnətdaram, çox təşəkkür edirəm sizə. Məni qırmayıb gəldiniz, minnətdaram. Çox insanlar gizlədir axı hər şeyi. Amma siz ki gəldiniz, göstərdiniz ki, bax, mən buyam. Bu qədər 3 aya kilo verdim, bravo sizə. Çox sağ olun, mən də minnətdaram. Çox sağ olun, almışlarla yola salıram və... Sponsorlarımız, baş sponsorumuz Medeira Hospitalıdır. Gördünüz burada Şafa xanım, bizim nömrə bir dietoloqumuz Medeira Hospitalındadır. Sağlam şəkildə çəki vermək istəyən hər bir kişi, qadın, hər kəs gedə bilər. Şafa xanım, nömrəniz neçə idi? Üzr istəyirəm. 051-819-99-99. O cümlədən qulaq, burun, boğaz və baş boyun cərrahı Dr. Tural Hacı Mirzəyev tərəfindən böyüklərdə, uşaqlarda cəmi 3-5 dəqiqə ərzində bütün qulaq, burun, boğaz əməliyyatları, deməli, çapıqsız, qansız, ağrısız deməli endoskopik cərrahiyyəsi və əməliyyatları həyata keçirilir. Tural Hacı Mirzəyev də bizim deməli daim studiyamızda olur. Onun üçün də qulağında, burnunda, boğazında problemi olanlar gəlin, kömək edəcək ki, pulsuz sizə əməliyyatlar eləsin. Və mənim xilaskarım Dolce Gold, Dolce Gold ilahi belə bir yəni, sarı kök, onsuz da hamı bilir ki, sarı kök nədir. Amma mən açıqlamadığım ən belə deyək, böyük bir xəstəlikdən məhz Dolce Gold-un sayəsində xilas oldum. 750 mg 100% təbii sarı kök ekstraktı olan Dolce Gold qanda xolesterini aşağı salır. Ürək damar xəstəliklərinin qarşısını alır, oynaqlarda artriti aradan qaldırır, qan şəkər balansını normaya salır, immuniteti gücləndirir. Və ən əsası, xərçəng əleyhinə ən effektiv vasitədir. Sağlam insanlar belə istifadə edə bilərlər. Təkcə bu xəstəliyi, sadaladığım xəstəlikləri yox. Sadəcə oturursunuz evdə, 012-929-a zəng edirsiniz, evinizə gələcək. Tam rahatlıqla, bu bir reklam deyil mənim tərəfimdən. Mənim aylarla istifadə etdiyim və
Türkiyədə check-up'da həkimlərin şok olduğu nəticəni görən bir insan kimi deyirəm. Hər biriniz Dolce Gold'dan istifadə edin. Viraz oldu digər bir sponsorumuz. Əgər uşaqda, böyükdə qurd xəstəliyi varsa nə edəcəksiniz? Viraz ol alacaqsınız. Çünki tam təbii tərkiblidir. Tərkibi balqabaq ekstraktı, sonra keçi buynuzu bəhməzi, nanə ekstraktından, sarımsaq ekstraktından ibarətdir. Siroplar uşaqlar üçün, tabletlər böyüklər üçündür. Digər bir sponsorumuz Merinosu, Türkiyənin ən məşhur mebel brendi. 1 plus 1 kampaniyası gedir. Bir yataq dəstə alana bir qonaq dəstə hədiyə edilir və qonaq dəstə 30 belə deyək, çeşid var orada ki, istədiyinizi seçə bilirsiniz. Babə Prospekti 64-də gedin. Darinka da digər bir sponsorumuz dadlı, ləzzətli, keyfiyyətli. Darinka plitka şokoladları, vaflilər, konfetlər, ad gününüz, toyda, nişanda, xınayaxtıda, bütün bayramlarda süfrənizin bəzəyi öz məhsulumuz olsun. Aygün Moldu digər bir sponsorumuz. Endirimlər var, eyni zamanda yeni sezonun malları gəlibdir. Bir-birindən gözəl brend mağazalar. Sabina, parfümeriya, qızıl, gümüş mağazaları, 2-ci, 3-cü mərtəbələrdə kişi, qadın, uşaq geyimləri, ayaqqabı mağazaları, əyləncə mərkəzləri, Anastasiya Qadın Sağlamlıq Mərkəzi, böyük market, yəni bir ailə marketidir, sadəcə getmək lazımdır. Qeyd eləyim ki, harada yerləşir? Bakıxanov qəsəbəsi, Gənclik küçəsi 29, amma ola bilər ki, zəng eləyib, nəsə xaiş edə bilərsiniz, 055-240-25-20. Digər bir sponsorumuz, Aytən Səfərovanın rəhbərliyi etdiyi sonsuzluq mərkəzidir. 20 il, 25 il, 17 il, 10 il, yəni ilim heç bir əgər ana olmaq şansı varsa, ana olmaq istəyən o illərdən neçə-neçə anaya bəs Aytən Səfərova ana olmaq şansını verdi, sevincini yaşatdı. Ona görə nə edirsiniz? Ana olmaq istəyən bütün qadınlara deyirəm, rahat şəkildə Aytən Səfərovanın yanına gələ bilərsiniz. Təkcə ana olanlar mı? Yox. Olmaq istəyənlər mi? Yox. Eyni zamanda ginekoloji problemi olanlar da 050-455-82-82 nömrəli telefona zəng edin və bilirsiniz ki, Aytən xanım sizin üçün daha böyük bir yer Sonsuzluq mərkəzinə artıq rəhbərliyə edir. Kaspiyan xəstəxanasına gedə bilərsiniz. Aytən xanım yerinə artıq orada deməli fəaliyyət göstərir. Digər bir sponsorumuz Butam çaylarda 27 növü var. Bütün hər kəs içə bilər, çünki fitness çayları da var. Digər bir sponsorumuz Bəxtiyar Hüseynovun rəhbərliyə etdiyi androloji mərkəzdir. Sonsuzluq təkcə qadınlarda deyil. Bilirsiniz ki, bunu həkimlər də bilir. 70% kişilərdən asılıdır. Həmişə Rəşid müəllimin sözünü deyir. Deyir ki, uşaq olmayanda cümlular qadının üstə üzr istəyirəm ifadəmə görə. Deyirlər ki, qadına ki, səndədir gün. Amma bir kişilər də yoxlatmalıdır özünü. Elə deyilmi? Onun üçün də elə kişilərdə androloji problemi olan, o eyni zamanda uroloji problemi olan hər kəs Bəxtiyar Hüseynovun yanına gedə bilərlər. 055-694-4050 nömrəsidir. Təşəkkür edirəm bugünkü geyimimə görə Kokoya. Minnətdaram bir-birindən gözəl geyimlər gəlibdir. Gedin və taksi Ay Allah, bizim de gəlsin, Narınça Psixologiyası ölkənin bir nömrəli psixoloji mərkəzi. Bütün belə deyək, tanınmış mütəxəssislər məhz Narınça Psixologiya mərkəzindədir. Gedə bilərsiniz, 9-cu mikrorayon xalqlar dostluğu gənclik filali və Gəncədə. Eyni zamanda digər bir sponsorumuz Ulduz 33-33. Əgər taksi rahat şəkildə, yəni təcili taksi lazımsa, komfortlu taksi, sərfəli taksi bircə zəng kifayət edir, sifariş edin. Ulduz 33-33, siz deyin, gəlsin, möhtəşəmdir və Riva Oteli təşəkkür edirəm. Arzuya zəng gəlibdir, Çinarə sağdır, Çinarə sağdır və... Arzu ilə danışmaq istəyirlər. Aylarda axtardığımız Çinarə. Müxtəlif xəbərlər gəldi, əziz tamaşaçılar. Müxtəlif xəbərlər gəldi Çinarə ilə bağlı və iki gün öncə Arzu xanım Lənkərandan gecə ilə... Nə oldu?